Сусіз спонсорлар Медера госпітали, сліпі у шах безлярі. Спонсорлар невропатолог Жаля Гараева, узман доктор-офтальмолог Джагит Шахпазов, Айтен сонсузлух мерказы, зоб хастеликлері узре мутахассис Хеган Хасанов, узман уролог Бехтияр Хусейнов, хаким-косметолог Нигар Султанова, бейналхалк тесіл мерказы ве номер 1 психология мерказының спонсорлығы илә сәне ахтарырам башлыйыр. Zərgələm 4 aydan sonra tapıldı. Buradakı sizin qızınızdır. Ay, yazık qadın. Anasına göz yaşları ilə sarıldı. Aşkın ilə kapın ulaşın. O anası ilə gedəcəkmi? Getməyəcəm o kəndə. Həyatı boyu. Etiraflarım var Zərgələm. Birazdan səni axtarıram da. Uşaq ikən anası ilə Rusiyadan Azərbaycana gəldi. Tərvizi anasının əlindən alırlar, ananı yola salırlar, gedir. İllər sonra həmin oğlan fermadan yoxa çıxdı. Gecə saat 12 olardı, neçə olardı gəldi, gəlikə dedi. Tərviz yoxdur. Bir ailədə çobanıymış. Pərviz hardadır? Pərviz razı idim Abdulladan. Abdulladan nə razı idi? Abdullanın yanında axtarmaq lazımdır. Birazdan səni axtarıram da. Salam əziz tamaşaçılar, xoş gördük sizi. Hər kəsi salamlayıram və bugün 121 gündür ki, rəsim yoxdur. Çox təəssüf edirəm ki, rəqəmlər hər gün artır. Amma burada tək rəqəmlər artmır. Eyni zamanda həyəcan, əsəb, stres, göz yaşı. Dayanmır, dayanmır, dayanmır. Çünki 11 yaşlı Rasimin yaxınları bir gün bu studiyada onun oğlu ilə bağlı xəbər veriləcəyi anı gözləyir əziz tamaşaçılar. Ona görə mən hər kəsə, xüsusilə Qara Güvəndikli kəndinin sakinlərinə müraciət edirəm. 121 gün keçdi. Bu hadisədən xəbərdar olanlar qoy deməsin ki, mənim nəyimə lazımdır ki? Bugün rəsim yoxdursa, sabah başqa bir rəsim yox ola bilər. Bura gəlməyə də ehtiyac yoxdur. Yaxınlaşın. Hüquq mühafizə orqanlarına. Bilirsiniz ki, iş gedir. Hüquq mühafizə orqanlarında etiraf edin. Çünki bir ananın göz yaşları artıq belə quruyub. Ən yaralı yerimiz körpələrimizdir, balalarımızdır. Biri sizin balanıza bir şey edəndə necə ağlayırsınız, necə üzülürsünüz, necə üzülürük? Balamızın ayağına bir daş dəyəndə necə ağlayırıq? Necə əsirik üstündə? Adicə qrip keçirir, atəşi qalxır. O belə biri bizi üzür. Amma 121 gündür bir uşağın yoxluğu, bir ananın tamamilə həyatının yıxışı, məhv olması deməkdir. Ona görə hər kəsdən rica edirəm. Baxın, qaynar xətlərimizi görürsünüz. Anonimlik qorunur. Buraya bəzən gəlməyə heç ehtiyac da olub. Hüquq mühafizə orqanlarına gedib, etiraf edib, bu işin daha tez açılmasına kömək edə bilərsiniz. 11 yaşlı balamızın tapılmasında fəal ola bilərsiniz. Mən hər zaman buradan da söylüyorum. Axtarışlarda da 14 ildə, mən səni axtarıram ayı elan etmişdim, aprel ayını. Çünki 14 ili tamam olur səni axtarım və 14 ildə minlərlə insanın həyat hekayəsini varaqlamaq, bəzən sevinç gözyaşları, bəzən kədər gözyaşları, bunların hamısı siz tamaşaçıların qarşısında yaşandı. Və bu 14 ildə minlərlə könüllü üzvümüz var.
Azərbaycan və dünyanın müxtəlif ölkələrində. Və hər zaman birgə çalışdıq. Sizlərin köməyi ilə minlərlə insan öz həsrətinə son qoydu. İndi hər birinizdən rica edirəm. Rasimin tapılmasında da bildikləriniz varsa çəkinməyin, anonimlik qorunur. Qaynaq xətlərimizi görürsünüz. Tək Rasim məsələsi deyil. İkili ekranlarda burada, Azərbaycanda və Azərbaycanın sərhədlərindən uzaqlarda illərdir axtarılan şəxslər var. O şəxslərlə bağlı hər hansı bir məlumatınız varsa bizimlə əlaqə saxlayın. Xoş gedəm Hidayət qızı official YouTube səhifəmiz. Səni axtarıram TV YouTube səhifəmiz. Kontakt, Adnaklassnik kimi sosial şəbəkələrdəki hesablarımız. Xoş gedəm Baxşəliyevan Instagram hesabı, Səni axtarıramın Instagram hesabı, mail adresimizi görürsünüz, WhatsApp nömrələrimizi görürsünüz və ən nəhayət həftənin 5 günü ARB televiziyasına gəlib canlı-canlı studiyada oturub və həm də axtarışlarınızı bizimlə birlikdə apara bilərsiniz. Eyni zamanda 7-24 gördüyünüz qaynar xətlərə xüsusilə 050-501-47 nömrəli telefonumuzdan bizə yaza bilərsiniz və biz başladığı əziz tamaşaçılar, hər kəs ekran qarşısına yaxın əyləşsin və mən bura bir nəfəri dəvət edəcəyəm, sonra zərgələn məsələsinə keçəcəm. Elyana, 5 aylıq hamilədir. Elyana deyir ki, həyat yoldaşımı axtarıram. O həyat yoldaşı ki, həyat yoldaşını 5 aylıq hamilə qoyaraq Rusiyaya gedib. Və indi Elyana öz həyat yoldaşını axtarır. Buyur Elyana. Bu nədir hamı maska? Bəli, əlində. Buyurun, buyurun, buyurun xanım. Buyurun. İnanmırsınız Elmir bəy? Öttə ki, adam qorxur, bilmirəm. Həqiqətən mi həyat yoldaşınızdır? Doğrudan da mı rəsmi gözünüz qorxub, elələr var ki. Təşəkkür edirəm. Bu elə təzə nigah bağlanan kimi də çıxıb gedibdir belə. Bu, çünki necə təzə bağlı? Bəli, onda nicahdan əvvəl olubdur, onda bu məsələ. Nigah təzə deyəndə oktyabr ayında olubdur. 2023-ün oktyabrında. Vay, harası təzə oldu? Mən də elə biləm. Yox, indi elə 5 ay məsələsi ilə götürəndə elə belə çıxır, bunlar evləniblər. Və elə 5 aydan sonra da o da çıxıb qaçıb gedibdir. Yəni, burada ayıb bir şey yoxdur. Məsələn, Zaks kağızı da əlindədir, bəs maskasını heç çıxartmır. Yəni, burada siz qəbahət bir şey üçün burada durmamışsınız da, yəni haqlı, zaqsız olduğunuz... Yox, indi təzədir də, Ramal bəy, indi ola bilsin ki... Təzədir yox, indi burada yəni haqlı olaraq bu yoldaşını axtarır. Haqlı ola bilər, amma ola bilsin ki, sıxılır da. Yəni, burada ayıb bir şey görmüşsünüz ki, məsələn, maska ilə oturmuşsunuz burada, bəlkə sizi tanıyanlar başqa bir şey deyəcəklər, ondan narahatsınız. İndi o bilir ki, o gələcəkdir bura, biz də Elmir Əkbər, Ramal müəllim, hərəmiz əlimizə bir qılınc qalxan alıb suallarımızı verəcəyik. Ona görə o hələ gələndə bilmir axı onu nə gözləyir. Ona görə də mən anlayıram onun maskada olmağını, anlayıram. Müəyyən səbəblərə görə mən maskada... Hansı səbəblərə görə? Yəni, müəyyən dediyi səbəb nədir? Yəni, var da, yəni müəyyən... Mikrofonu yaxın tutun, eşidilmir xanım. Müəyyən səbəblərə görə, yəni var. Yoldaşınız oradan baxsa, nə biləcək ki, siz və yaxud da kim? Haradan tanıyacaq sizi? Yəni, nəyinizdən? Qara geyiminizdən, yoxsa... Bilir, niyə bilmir ki? Buradayam da, yəni, ad, soyad, yəni, faksı burada. Yox, bəlkə, yəni, yenə deyirəm, ad, soyadından o qədər sizin adınızda, soyadınızda insanlar var ki. Qohumlar da sizi tanıyacaq, qonşular da sizi tanıyacaq, adı var. Mən istəmirəm, bağışlayın, mən istəmirəm, yəni, müəyyən səbəblərə görə özümü göstərmək istəmirəm. Amma ola bilər, yəni, başqa şeylərə görə gəlib. Yəni, başqa nəyisə problemləriniz mi var, qorxursunuz? Yox, problemlərim yox, dəstəfələr. Sizi xanım, heç kəs məcbur edə bilməz ki, maskanızı çıxardın. Amma maskanızı çıxarsaz, daha yaxşı olar. Yəni, heç kəs... Bilirsiniz, Ramal müəllim yenə də öz amplasında çıxış edir. Elmir bəy, mən sizə nə deyim? İnanın ki, bəlkə də güləcəksiniz. Qara paltarda, qara maskada nətə gəlsən, mən belə qorxdum. Yəni, bizi milyonlarla tamaşaçılar istəyir. Maskanı çıxartmalısınız.
Yəni bu mənim şəxsi siz azadsınız, kimsə sizə heç nə deyə bilməz, amma sadəcə dediklərində bir həqiqət də var. Şəxsən mənim özüm üçün, yəni buyurun, rəsmi nigah haqqında şəhadətnaməsi, öz rəsmi həyat yoldaşınızı axtarırsınız və haqlısınız axtarmaqda. 5 aylıq hamilə bir qadın yalnız başına qalıbdır. Haqqıdır ki, həyat yoldaşını axtarsın. Bəlkə ölüb, bəlkə başına bir iş gəlib, bəlkə həbsxanaya düşüb, Rusiyaya gedib. Öncə indi siz danışacaqsınız ki, görək bu hansı şəraitdə Rusiyaya gedibdir. Xanım, necə olubdur ki, bu təzə evlənib, hamilə bir xanımı var burada. Bunu necə qoyub getdi bu Rusiyaya? Yəni, burada işləyə bilmədi, çətinlik oldu. Nə işləyirdi ki burada? Burada taksi işləyirdi. Bir dənə şəkilini verək, Efrə, uşaqlar. Kosmonavt dedi də, burada böyük şəkili yoxdur, yəni elə, yəni belə ayaq üstə olan şəkili. Bunun neçə yaşı var ki, bu olan? Bu, bir dəqiqə, yox, xanım, bu sizlə eyni yaşdadır, yəni yoxsa yox, sizdə yəni, balacadır? Yox, mən ondan böyüyəm. Aa, neçə yaş? Mən 11-12 belə. 12 yaş böyük. Sizin ilk evliliyinizdir bu? Yox, ikinci evliliyimdir. Ha, deməli 12 yaş sizdən kiçikdir bu. Qonaqlarımız var, qonaqlarımız var. Rəvan Əliyev, Bakı Dövlət Universitetinin müəllimi, Elmlər Akademiyasının doktorantı. Azərbaycan Vəkillər Kollegiyasının üzvü vəkil Sehran Əkbərov, dəyərli psixoterapevtimiz, dəyərli insan Elmir Əkbər, Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri və təhsil eksperti Ramal Şəmşətli, nəhayət, yəni Çindən gəlib çıxdı, hüquqşünas Samir Zeynalov bizimlə birlikdədir və digər qonaqlarımız da bir az sonra bizimlə birlikdə olacaq, əziz tamaşaçılar və axtarışda olan şəxslər. Rəsulun daha bir fərqli şəkli vardı ayaq üstə, onu versəniz çox sevinərdim. Hüseynzadə Rəsul Hikmət oğlu. Hüseynzadə Rəsul Hikmət oğlu axtarılır. Həyat yoldaşı deyir ki, 5 ay əvvəl məni qoydu, getdi, danışdıq, sonra itkin düşdü. İndi bizi izləyənlər varsa, Rəsulun yaxın qohum əqrabaları izləyirsə, bizimlə lütfən əlaqə saxlayın. 055-101-0147 və zərqələməz tamaşaçılar, burada əyləşib, ana da burada oturub, amma mən öncə istəyirəm bir bağlantımız olsun, çünki keçən gün buradan mən bir yaxınımızı, bir izləyicimizi gəlib məndən xahiş etmişdi. Mən onu bizim dəyərli uroloq-androloqumuz Profesor Bəxtiyar Hüseynovun yanına Bakı Medikal Centrə göndərmişdim. Bakı Medikal Mərkəzə göndərmişdim. Çox sağ olsunlar. Ümumiyyətlə, mən bizim bu işlərimizdə bizə dəstək verən hər kəsə təşəkkür edirəm. Çünki bilirsiniz necədir, onsuz da dövlətimiz bütün insanlara yardım edir. Bunu bilirsiniz, sığorta var, tibbi sığorta, icbari sığorta. Ümumiyyətlə, əhalinin bütün təbəqələri ilə bağlı bir dövlət siyasəti var və dövlət bütün təbəqələr üçün yardımları, köməkləri bunlar öz yerindədir. Amma sosial məsuliyyət məsələsi var ki, onu hər birimiz dərk etməliyik. Hər şey dövlətin üzərinə atılmır. Bu dövlət əgər məni yetişdiribsə, oxudubsa, təhsil veribsə və mən bugün bir mütəxəssis kimi geri gəlmişəmsə ölkəmə, mən öz ölkəmə xidmət etməyə borçluyam. Öz sahəmdə zərrə qədər də olsa, onu etməliyəm. Bugün bizim verilişimizdə olan onlarla insanlar var ki, bu sosial məsuliyyəti dərk edirlər. Dərk edirlər və ona görə də onlara ayrıca bir təşəkkür edib və hal-hazırda bağlantımız var. Bəxtiyar bəy, xoş gördük. Bizim dəyərli uroloq-androloqumuz Profesor Bəxtiyar Hüseynov hal-hazırda bizimlə canlı bağlantıdadır. Bəxtiyar bəy. Salam, xoş olun xanım, salam, xoş gördük. Çox sağ olun, çox təşəkkür edirəm Bəxtiyar bəy, həm sizə, həm Bakı Medikal Mərkəzin rəhbərliyinə ki, belə bu sosial məsuliyyət dediyimiz o məsuliyyəti dərk etmək və insanlara yardım etmək, bravo sizə, alqışlayıram sizi.
Çox sağ olun, minnətdaram. Biz də sizə təşəkkür edirik ki, sizin sayənizdə biz də bu insanlara kömək edirik. Əlbəttə imkanı olmayan insanlara kömək edirik. Əlbəttə dövlətimiz bu insanlara yetərincə kömək edir, amma biz də sizin sayənizdə, sosial şəbəkə sayəsində biz də onlara əlimizdən gələn köməkliyi əsirgəmirik və sizin yanınızda olaraqdan və sizin etimadınızla doğrularaqdan biz onlara kömək edirik. Çox təşəkkür edirəm. Bəxtiyar bəy, nə idi bizim göndərdiyimiz, deməli, izləyicilərimizdən biri hal-hazırda, əməliyyatdadır. Salamlayaq, Bərk Ləman. Bir sürədir, CD-yə getmə. Aha. Xoş gördük sizi. Ləman. Xoş gördük. Necəsiniz? Xoş gördük sizi. Heç həkimə getməyəsiniz. Elə hər zaman oturub xoş qədəmə baxasınız. Amma həkimə gedəndə də ən yaxşı həkimə gedəsiniz. Da buyurun, eşidirəm sizi. Xoş gördük sizi. Eşidirsiniz məni? Ses gəlmir. Səs gəlmir. Aha, Bəxtiyar bəy, siz danışın. Desə, mən belə başa düşürəm ki, səs eşitmədi. Hər halda əməliyyatda həyəcan filan da, valla. Allah heç kəs xəstə eləməsin. Bəli, bəli. Xoşqədəm xanım, eşidirsiniz? Bəli, eşidirəm, eşidirəm. Heç xəstə olmayasınız. Deyirəm, tez sağlasınız. Səsi yoxdur. Ləman, vaxtımız gedir. Zəhmət olmasa, Bəxtiyar bəy... Böyüksük, sizə hörmətim var, həm də ki, təşəkkür edirəm sizə ki, məni bu ağır vəziyyətdə olduğum halda siz məni... Çox sağ olun, çox təşəkkür edirəm. Çox sağ olun, Bəxtiyar bəy. Minnətdaram. Xoşqanım xanım, xəstəmiz uzun illərdir sidiyə getmə problemi yaşayır. Yaşlı adamlarda ən çox kişilərdə müşahidə olunan prostat adenomasıdır. Hal-hazırda qapalı yolla lazerdən prostat adenoması əməliyyatını yerinə yetiririk. Xəstəmiz yaxşıdır, hər şey normaldır. Bir az sonra zaten əməliyyatımızı inşallah bitirəcəyik. Mən də sonra efirə gələcəm. Mən sizi efirdə gözləyirəm, çox təşəkkür edirəm. Minnətdaram sizə, həm sizə, həm Bakı Medikal Sentrin rəhbərliyinə dərin təşəkkürümü bildirirəm ki, illərdir ki, bax, bu məsələlərdə siz yardım edirsiniz insanlarımıza, dövlətimizin xidmətindəsiniz. Minnətdaram sizə, Bəxtiyar bəy, bizim dəyərli urolog-androloqumuz Profesor Bəxtiyar Hüseynov idi canlı yayımda və efrimiz vasitəsilə göndərdiyim şəxslərdən birinin əməliyyatını canlı-canlı izlədiniz əziz tamaşaçılar və valla, məhəttəl qaldım. Bu Rusiyaya gedəndə sizə demişdi, ürəyim partlayır, sən Allah, o qaranı. Heç olmasa başqa rəng yox idi maska. Hə, götür mikrofonu, yaxın. Yəni, heç olmasa bu maskanı çıxarsın, amma üzü görsənməsin də ekranda. Bizim özümüzün ürəyimiz sıxılır şəxsində. İstəmirəm də. Da artıq Ramal müəllim maska məsələsini qoyaq qırağa. O xanımın hüquq və azadlığı çıxartmaq istəmir, özü bilər. Qızım, o maska söhbəti bir şeydir. Neçə yaşınız var? Bir dəqiqə. Neçə yaşın var? Müəllim, 38 yaşım var. 38. 38 yaşım var. Oğlanın, deməli, 25. 25 yaşı. Bəli. Hə. 25 yaşı. Nə vaxt evləndiniz onunla? Oktyabrda zaksımız oldu bizim. Oktyabrda. Yəni ona qədər tanış idiniz da? Amma belə tanış idik, bəli. Yaxın münasibətlər. Ailəniz bilirdimi ki, belə bir özünüzdən 12 yaş kiçik bir... Bəli, bəli. Mən elə zaksa düşməmişdən. Öncə onun anasınla... Elçi gəldilər də sizə? Elçi gəlmədilər, danışırdıq, belə gediş-gəlişimiz var idi, sonra da getdik zaksa. Elçilik olur, elçilikdən başqa nə konferans təşkil edirdiniz, kongres təşkil eləmişdiniz, başqa nə gediş-gəliş olurdu? Qısa bir ara verirsiniz, xayiş edirəm, qısa bir aradan sonra davam edəcəyik, kanalı dəyişməyin. Uşaq ikən anası ilə Rusiyadan Azərbaycana gəldi. Pərvizi anasının əlindən alırlar, ananı yola salırlar, gedir. İllər sonra həmin oğlan fermadan yoxa çıxdı. Gecə saat 12 olardı, neçə olardı, gəldi, gəlikə dedi. Pərviz yoxdur. Bir ailədə çobanıymış. Pərviz hardadır? Pərviz razı idi mi Abdulladan? Abdulladan nə razı idi? Abdullanın yanında axtarmaq lazımdır.
Birazdan səni axtarıram da. Qızım. Qısa, çox qısa. Mən burdan Rasil baya təşəkkürümü bildirirəm. Nəyinə təşəkkür edirsiniz? Ay, mən bilirdim məni. Bugün artıq üç gün təəccübləndirə bilməyəcəkdi. Qardaşım, burada gülməli bir şey gözlədi. Təşəkkürümü bildirirəm, minnətdarlığımı bildirirəm. Yaşından asılı olmayaraq, sevdiyi bir xanımla rəsmi nigaha girib. Nə dəxli var, Ayşə edirəm mənim, rəsmi nigaha girib. Bir dəqiqə, Ayşə edirəm. Tələsməyini. Rəsmi nigahın nə dəxli var bura? Necə? Qardaşım. Rəsmi nigahın nə aidiyyəti var bura? Hazır vəziyyətdə. Niyə hər şey rəsmiyyətlə ölçürsünüz siz? İndi Elvir bəy bir tərəfdən o xanımı dinç edir. İmkan versən danışım. Adam bura gəlib şikayət eləməyə nə də peşman. İmkan versən danışım, bu sözü bitirim sonra da. Xahiş edirəm. Çünki xahiş edirəm bir-birimizə hörmət elə. Mən fikir. Xahiş edirəm. Buyurun, səhv. Mən fikrimi bitirim sonra. Rasil bəy hamilə vəziyyətə qoyub gedən amma təbii ki. Abi gözlə də qardaş. Nədir onun rəsmi nigahı girir? Belə şey olur. Danışın da, qoy danışsın mən danışaram. Sabir danış. Mən Rasil bəyə burdan təşəkkürümü bildirirəm. Sevdiyi xanımla yaşından asılı olmayaraq 10 yaş ondan böyük olan bir xanımla nigahını rəsmiləşdirib amma hesab edirəm ki, onun yuxa çıxmasının subyektiv səbəbləri var. Nə? Nə səbəb indi onu araşdırıb müəyyən edərik. Onun özündən asılı olmayan səbəblər var. O çox yaxşı oğlandır. Pis oğlan olsaydı o xanımla öz sevgisini rəsmiləşdirməzdi. Seyran bəy, əvvələ həm sizə, həm digər qonaqlarımıza deyirəm ki, bir-birimizə hörmətlə yanaşaq. Mənə demək lazımdır, xahiş edirəm. Fikir bitirəndən sonra fikrimizi bildirək. Bir, ikincisi də ki, fikirlərimizi mümkün qədər qısa və net bildirək vaxta görə. Deməli, belə, Seyran bəy, mən başa düşdüm siz nəyə görə təşəkkür etdiniz. Çünki bəzən yaş problemi olur, Seyran bəy o nöqtəyi nəzərdən deyil. Əlbəttə. Məsələn, bu məndən balaca, yaşda böyükdür, ailələrdə də bu var. Amma mən həkim olmasam da, burada indi doktorumuz var, Türkiyənin məşhur professor oturub burada. Mən düşünürəm ki, bu həm də tibbi baxımdan, yəni mən bəlkə səhv eləyirəm, 12 yaş, 15 yaş özündən böyük bir qadınla evlənmək nə mənada? Yəni gəlin etiraf edək ki, qadın kişidən daha tez, yəni olğunlaşır. Fizioloji baxımdan. Bəli. Yəni, məsələn, hətta eyni yaşıqda olanda siz təsəvvür edin, orada fərq var. Gələ görə 12-13 yaş böyük. Amma buna da kimsə qanunla belə qadağa yoxdur. İstəyən şəxs ailə qura bilər. Əlbəttə. Ancaq o bariyerlər ki var, sizin dediyiniz o bariyerləri aşdığı üçün təşəkkür edir Rəsulə. Ay, xoş gədən xanım. Zolatan, bir dəqiqə. Zolatan İbrahimoviç, maşhur futbolçu, onun həyat yoldaşı 10 il ondan böyüdür. Kimi? Zaten İbrahimov için. Diğer hanım deyir ki, məlumat da vermiyor bak, hiç olmasa. Bəncə o subyektiv səbəbləri eşidin Seyran müəllim. Sonra təşəkkür yani, bildirin. Heç bir səbəb, subyektiv səbəblərin olub olmamasının asılı olaraq o dəyərli bir insandır. Ona gəlin baxa görə araşdıraraq. Bir dəqiqə, Rusiyaya gedəndə hamilə idiniz siz xanım. Belə bir vəziyyətdə xanımı həssas dönəmdə yəni qoy xarası etmək olar. Mən belə başa düşürəm. Oğlan sadəcə olaraq qaçıb gedib itkin düşməyib. Və burada nikah ona görə qıyılıb ki, qonum-qonşu arasında söz-söhbət olmasın ki, xanım ailəli qaldı və oğlan qaçdı getdi. Bunun subyekti səbəbi bu ola bilər. Mən də sizə deyirəm ki, ilk dəfə bunu aba bugünkü efirdə sizi alqışlayıram. Çünki ona görə ki, siz doğru yanaşdınız məsələyə. Bu oğlan ora iş üçün falan getməyib. Bu oğlan bu qadından canını qurtarmaq üçün gəlir. Tamamilə doğrudur. Məcburiyyət qarşısında qalıb, məcburiyyət qarşısında qalıb. O sənədi alıb, məcburiyyət qarşısında sonra da qaçıb. İndi xanım, tutaq ki, öncə mənə bir öz həyatınızı danışın, bircə dəqiqə. Rəsuldan öncə ailəliydiniz, mikrofonu yaxın tutun və hündürdən danışın. Bəli. Ailəli olmuşdum, sonra boşandım, rəsmi ailəli olmuşam. Aha. Sonra boşandım. Sonra... Boşandıqdan neçə müddət sonra Rəsulla tanış oldun? 10 il. 10 il sonra. Bəli. O, aha. Yaxşı, Rəsulun atası, hikmət kişi, anası bildi ki, Rəsul özündən 12 yaş bir qızla, qadınla ailə quracaq, onun bir uşağı var. Mənim qaynanam ayrılıbdı qaynatamdan çoxdan. Rəsulun 3 yaşı olanda. Xanım, heç olmasa maskanı biraz qaldırın. Aha. Rəsulun 3 yaşı olanda mənim qaynatam ayrılıb qaynanamdan. Aha. Qaynananla qaynatanın arasında neçə yaş fərq? 15. Onda gəlin ocağa gedib ki. Yaşı az olan gənc bəlkə aldanıb. Və
Bəlkə hansı birimiz istəyər ki, övladımız özündən 13 yaş, 15 yaş yuxarı bir qadından ailə həyatı qursun? Kim istəyər bunu? Biz erkən nikahlarla mübarizə aparırıq. Yəni, heç biz bunu istəyirik, bunun bir yanlış olduğunu. Və nəticə itibarilə görürsünüz ki, bugünkü gündə bu xanım burada problem içərisində qalır. Onların nikaha girməyində heç bir yanlış hərəkət yoxdur. Heç bir yanlış hərəkət yoxdur. Sadəcə olaraq, qardaş yuxa çıxıb, indi haradasa subyekti sağlamlar. Yaxşı, onda bir dənə sual yaranır burada. Bu xanımla Rəsul bəy nikah həyətinə girəndə ailələrlə məsləhətləşib yoxsa yox? Xeyr. Xeyr, ehtiyac da olur ona. Niyə? Niyə ehtiyac olur? Bir dəqiqə, deyim nə sənə? Bu problemini kim yaşayacaq? Bir dəqiqə, yaş 18 yaş keçəndən sonra uşaqlar valideynlərinlə məsləhət etmir. Deyim, dünyaya gələcək uşağa, uşağın problemini kim qarşılayır? Seyran müəllim, mənim əzizim, yazılan qanunlarla paralel yazılmayan qanunlar da var. Bəs Aqsaqqal Ağbirşeyh məsləhəti, onların xeyir duası, yəni... Qardaşım, Aqsaqqal Ağbirşeyh, Seyran bəy icazə verin, verilişi idarə edim, çünki digər taliələr var. Deməli, Elmir bəy doğru vurğuladı. Bəli, bizim qanunlarımız var. Hər kəs o qanunlara uyğun addım atmalıdır. Amma bir də yazılmayan qanunlar var ki, bu da bizim ailə dəyərlərimizdir, milli mənəvi dəyərlərdir, ailə institutu. Bunu biz qorumağa borçluyuq. Borçluyuq. Yəni, bunu qorumağa borçluyuq. Yaşan mən deyə bilmərəm. Bu, yəni, yaşın heç bir fərqi yoxdur. Gözəl evliliklərdə, gözəl münasibətlərdə. Amma... Baxın, indi gördünüz, mən bilmirəm hələ. Rəsul qaçıbmı, yoxsa itkin düşübmü, hər halda axtarırıq ailəsindən, yaxınlarından bizi izləyənlər varsa, bu kimdir? Rəsul heç yerə qaçmayıb. Rəsul sadəcə olaraq gedib Rusiyaya çörək dalınca. Seyran müəllim, məlumat verə bilərdi də ona vəziyyətdə. Burada da çörək qazanmaq olardı. Bir qadını hamilə vəziyyətdə qoyub hər nə olursa olsun Rusiyaya getmək olmaz. Rəsuldur, Rəsul buradan gedəndə mən eşitmişəm, o adamın adını verməyəcəm. Eşidmişəm ki, burdan qız götürüb aparıb. Bunun elə görünüşündən elə bəlli edir. Baxın. Yəni, qız qaçırıb. Bəli. Qız götürüb aparıb. Hədə qaçırıb. Mən də ona yığdım, dedim ki, yəni belə niyə eləyirsən? Dedim mən sənə, mən bura gəlməyimin səbəbi odur ki, hamı da eşitsin mənə. Sən onu yığdın sonra, ilk gedəndə. Mən bura gəlməyimin səbəbi odur ki, o mənə belə vəziyyətdə qoyub gedib, mən nə işləyə bilirəm? Mənim özüm kirayə qalıram, mənim anam xəstə, atam rəhmətə gedib. Ona görə də ki, mən məcbur oldum, mən bura gəldim Xoşgədəm xanımın yanına. İndi nə istəyirsən? Mən onu istəyirəm ki, heç olmasa mənim kirayə pulumu, mənim uşağa dünyaya gətirdiyim, yəni onun şeylərini istəyirəm. Sorum da boşanır, geçsin, boşansın. Vaxt gələndə geçsin, boşansın. Mən heç nə demirəm, mənim uşağım alimentini versin. Yəni, mən belə başa düşdüm ki... Siz həm də bunu ona görə axtarıb tapmaq istəyirsiniz ki, siz uşağa aliment alasınız. Bəli, bəli. Borcu da verir. Təəssüf. Yox, əlbəttə borcu da verir. Uşaq bir dünyaya gəlsin, uşaq dünyaya gələndən sonra aliment barədə mübahisə qaldırmaq olar. Məsələ bir dünyaya gəlsin. Məsələ burasındadır ki, onu... Uşaq bir dünyaya gələndən sonra alimentin alınma məsələsi. Seyran bəy, o vəziyyətdə də ala bilər, xanam. O vəziyyətdə də ala bilər. Özünü ala bilər. Hamiləlik dövründə ala bilər. Xeyr, ola bilər. Kim deyirsə onu ala bilər. Niyə elə danışırsınız ki? Bağışlayın, üzr istəyirəm. Mən bu dəqiqə çox çətin vəziyyətdəyəm. Yəni mən bu dəqiqə kirayə pul da yığılıb qalıb, mən heç cürə mənə verə bilmirəm. Ona görə gəlmişəm mən bura. Təəssüf ki, mənə elə gəlir ki... Köməyim yoxdur. Mən qalmışam çox pis. Mən həkimə getməliyəm. Həkimə gedib mən özümü yoxlaya bilmirəm yəni. Belə bir vəziyyətə xərclər qarşılanmalıdır da. Təəssüf ki, mənə elə gəlir ki, Seyran müəllimin dediyi səmimi məhəbbət əvvəldən olmayıbdır. Mənə elə gəlir, yəni heç kim inciməsin, reallığa açıq baxmaq lazımdır. Rəsul... Bir qızım, adınız necə oldu? Elyana. Elyana, harada tanış olmuşdun Rəsul? Mikrofon. Taksidə tanış olmuşam. İşə gedəndə taksidə tanış olmuşam. Neçə ay münasibətləriniz davam edir? Bir il. Bir il. Bir il. Bir il sonra bu münasibətlər müddətdə ailələrinizin tanışlığı... Bəli, bəli, oldu. Qaynanan bildi mi ki? Bəli, bəli, anası mənlə danışırdı. Bacısınla danışmışam, qardaşınla. Bəs yaxşı, sonra necə oldu ki, onlar 12 yaş səndən böyükdür, oğlum, belə bir qadınla evlənmə dedilər? Yəni ki, heç cürə, bizə heç kəs heç nə demədi, nə biz tərəfdən, nə on tərəfdən. Yəni, 70-li yaşdayım da, yəni mənim də onun da bu dəqiqə nə zaman edir. Elçinin niyə olmadı onda? Əgər heç kimin etirazı yox idisa, niyə elçi gəlmədi, niyə toy olmadı? Yox, bir bağışdı, mənə qız uşağıyam, yəni ki, mənə elçi gəlsin, mən bir dəfə ailə qurmuşam.
ki mənə elçi gəlsin. Onun nə dəxli var? Nişan harda oldu? Toy harda oldu? O şeylər bu məsələyə baxmır. Mən inanmıram səmimiyyətə. Bu söhbət, o incimin, burada nə səmimi sevgi olmayıb, nə səmimi münasibət olmayıb, nə də gələn bu vətəndaş burada səmimi danışmır. Gəlin açıq etiraf eləyək ki, və görə ki, məcburam, yəni ki, mən nə məcbur eləyir ki, yəni mən bura gəlib özümdən sizi heç nə məcbur eləmir. Sizi heç nə məcbur eləmir. Burada söhbət nədən ibarətdir? Bu nikah qıyılıb ki, burada ya hədə qorxu ilə bu nikah ola bilər, deyə bilərlər ki, sən ailəni birləşdir, get. Burada başqa bir şey müzakirə olunmur. Bu nikah olsaydı, oğlan özü razılığınla nikah verib, o qaçıb getməzdi. Deməli, burada məcburi bir şey olub ki, bu nikah qıyılsın. Burada latent məqsədlər və funksiyalar deyə bir şey var. O oğlanın nikahı bağlamağa heç nə, heç kim məcbur edə bilməz. Səhran sonra mən belə başa düşəm ki, hamı üzr istəyirəm. Ailə həyatı quracaq, qoyacaq, qaçacaq, gedəcək ölkədən. Belə başa düşəm ki, belə olacaq. Burada latent məqsədlər var idi. Oğlan əgər, yaşı başlı oğlandır, 28 bəli, yaşı var. Bəli. Bu bilirdi ki, bu nikaha girir, burada hüquqi məsuliyyət var, qanuni asıllıq var. Hamiləliyi də bilir. Bəli, bəli, qoyub qaçmazdı və nikah qurmazdı. Qısa bir ara veririk, amma Rəsulu tanıyıb bilənlərdən rica edirik. Qaynar xəttimizi görürsünüz, əziz tamaşaçılar. Rəsulun özü bizi izləyirsə, yaxınlarından 055-101-0147 nömrəli telefona zəng edin və kanalı dəyişməyin, qısa bir aradan sonra davam edirik. Axtarışlarımız var. İkili ekranlarda gördüyünüz şəkillərdəki şəxslər axtarılır. Əgər bu şəxslərlə bağlı hər hansı bir məlumatınız varsa, bizimlə əlaqə saxlayın. Hüseynzadə Rəsul Hikmətoğlu. Lütfən bizimlə əlaqə saxlayın. Hamilə xanımı hal-hazırda studiyamızdadır. 5 ay bundan öncə gedib və gedən vaxt xanım eşidib ki, tək getməyib, əlaqə qurur və sonra bütün əlaqələr kəsilib. İndi mən Rəsula buradan üzümü tutub deyirəm ki, lütfən qaynar xəttimizi görürsünüz, bizə deməli məlumat verin. Yaxşı, tutaq ki, niyə görə siz getmədiniz Rusiyaya onun arxasınca? Necə gedim mən, məziyyətim belə... Başa düşmədim, necə ki, yəni o hamiləlik dönəmində müəyyən aylar var. O aylara qədər şöyle, yəni təyyarədən istifadə edə bilməzsən. Belə siz gedə bilərsiniz, yəni... Maddi imkanları imkan vermir. Yəni imkan vermir də, yəni vəziyyətim budur da, Xoşqədəm xanım, mən gedə bilmərəm. Yəni mən heç evin pulunu yemək ala bilmirəm, həkimə gedə bilmirəm. Qaynananın qaynatanı yanına gedib deyərdin ki, kömək... Onlar deyib, bizlik deyil. Necə? Bizlik deyil. Necə yəni, bəs demirdiniz ki, qaynana, qaynata da heç nə, onlara getmişsiniz, gəlmişsiniz? Bəli, bəli, nə olsun, amma bizlik deyil, deyil, özünüz bilərsiniz, biz qarışmalıq. Onların xəbəri varmı ki, oğlu, evli oğlu ola qız qaçırıbdır Rusiyaya? Yəqin ki, bilərdə bilmirəm mən, nə bilim. Necə yəni, siz bura qədər gəlib çıxmısınız, qaynananıza müraciət edib demirəmsiniz? Qaynananla danışmıram hal-hazırda. Baldızınızla? Baldızın burada deyil, Türkiyədədir. Olsun da, ay xanım, indi dünyanın o başı, bu başı yoxdur. Elə dünyanın bir mərkəzi var, o mərkəz də internetdir, telefondur. Bir dəqiqə, Xoşqədəm xanım, yəni, bir şey başa düşmürəm. Biz burada Rəsulü axtarırıq, yoxsa biz xanımı üstünə gedirik. Xahiş edirəm, Sehran bəy, verilişi aparmağıma icazə verir. Mən, deməli, kim amma sizə mali qaldı ki, biz burada Rəsulü axtarırıq, siz xanımdan əl çəkilirsiniz. Digər talilər var. Deməli, Eliana, bəli. Yəni sən baldızına Türkiyəyə yaza bilmirsən ki, qardaş... O çıxdı getdi Türkiyəyə, mənlə əlaqə saxlaya bilmədim. Amma mən adam var, adını çəkməyəcəm. Mənə dedi ki, mesajda da var, yazmışıq, yəni göstərdə də bilərəm. Dedi ki, Rəsul burdan gedəndə qız aparıb. Orada da... Anası, atası bilibmi ki, qız qaçırır? Onu bilmirəm. Nə yaxşı onu öyrənmədin. Çünki mən qaynanamla danışmıram. Bəlkə sənə qədər Rəsulun özünün istədiyi bir qız olub, hansısa hadisəyə görə səninlə bu nigahı, belə deyək, məcburi şəkildə bağlayıb, sonra da qaçıb. Niyə, Xoşqədəm xanım? Bir dəqiqə, deməli, oktyabrda olub, hə? Siz oktyabr evlənibsən, noyabr, dekabr, yanvar, fevral, mart. Uşaq 5 aylıqdır. Bəli. Siz nigaha girəndə siz hamiləydiniz? Nigaha girəndə xeyir. Nigahdan neçə müddət sonra hamilə qaldınız? Deyim də sənə, elə o gedən ərəfələrdə burdan. Gedəndə nə vaxtı gedib? Evdən başdı 5 aydır. Yox, konkret hansı ayda gedib?
Hal-hazırda o gedib martın 15-i gedib Rusiyaya. Amma xanım, martın 15-i gedibsə bu uşağın heç 12 həftəlik də olmalıdır. Yox, yox, şeydir. Mən bizlə dalaşdı, evdə müvafiqsəmiz oldu. Xanım, bir dəqiqə oldu. Diyanın, Eliana xanım, mən sizə kömək eləmək istəyirəm. Lütfən hər şeyi doğru danışın. Bax, deyirsən ki, 5 aylıq hamiləsiz, düzdür. Oğlan gedəndən sonra bildin. Oğlan gedəndən sonra biləndə 5 aylıq olmur, canım mənim, 2-3 həftəlik olur. Deməli, 4 həftəlik olsun, vaat belə, 5 həftə olsun, 6-7. Deməli, o nikah qıyılanda siz hamilə olmuşsunuz. Bu belə. İndi Rəsul, hal-hazırda... Bir aldı xanımın dediyinə görə mən bilmirəm. Bir qızı götürüb qaçıb Rusiyaya. Burada nikahlı xanım oturubdu studiyamızda, öz həyat yoldaşını axtarır və deyir ki, heç olmasa gedirsə getsin, normal şəkildə ayrılaq və eyni zamanda dünyaya gətirəcəyim uşağa yardım etsin, alimentini versin. Yaxşı, o birinci uşağın alimentini verirmi həyat yoldaşın, keçmiş həyat yoldaşın? Yox, almıram. Rəsul dedi, lazım deyil. Uşağın neçə yaşı var, xanım? Uşağım ikinci sinifə gedir. 8 yaşı var. 8 yaşı var. Yaxşı, bu 8 yaşlı uşağa siz aliment ala bilməmişsiniz, kirayələrdə pis vəziyyətdə qalırsınız, doğulmamış uşağa aliment tələb eləyirsiniz. Çünki... Xeyr, doğulmamış uşağa aliment tələb eləmir o. Bir dəqiqə. Hamiləlik dövründə onun xərcləri qarşılanmalıdır. Mən bilirəm onları. Haqqı da var, haqqı da var. Mən onları bilirəm. Mən deyirəm ki, 8 yaşına çatan uşağa aliment istəməmsən, indi gəlmisən bu oğlana nədir aradakı qərar? Mən onu sualı vermək istəyirəm. Siz Qoşqədəm xanım, ona görə ki, mən aliment kəsmədim onun atasından, birinci ərimdən. Özü o uşağına baxır. Ehtiyatlarını eləyir. Öz uşağına baxır o. Atası baxır uşağına, paltarını alır, pulunu verir. Sizin rəsmi nikahınız vardı birinci? Bəli, bəli. Məhkəmə oldu. Bəli. Məhkəmədə, qətnamədə aliment söhbəti olmadı. Oldu, mən özüm istəmədim. Rəsulun da ikinci evliliyidi, Rəsulun ikinci evliliyidi bu. Qədəm, atası baxır da yaxşı baxır. Xanım da hesab edirəm ki, çox dəyərli insandır. Onun qabı doludur onun. Mən sizə hörmətlə yanaşıram. Nəyi doludur, üzr istəyəm. Qabı. Xanım, bu Rəsulun ikinci evliliyidi, onun uşaqları var. Yox, o subaydı. Mikrofon. O subaydı, mən evli olmuşam ikinci. Dəyəni. Rəsul da pis olan olmayıb. Ola bilməz, çünki xanıma deyib ki, aliment da almaq Nədir? Amma Rəsul bilsin ki, o qoğal kimi nənədən də qaçıbdı, babadan da qaçıbdı. Amma sən axtarramdan, Rəsul, qaça bilməyəsən. Ona görə özün gəl ki, cavablandırsın. Sahib çıxa bilmirsə, onda niyə bunu cahı qıyır? Sən uşağın, o birinci uşağın neçə yaşında dünyaya gətirmişsən? 30 yaşım var idi, 31 belə olar. İndi neçə yaşım var? İndi var 30... 8-39-un içində. Paşlı uşağında 8-39. Oğlan da 25 yaşı var. Bəli. Nə qədər arada fərq olur? 10 yaş. Bəli. Yox, burada səmimi hisslərdən söhbət yox. Mənə elə gəlir ki... Yox, məncə Eliana... Səmimədi qoy, səmimədi axtarır. Biz burada Rəsulə axtarırıq. Axtarmaqdansa, səmimədi axtarırsan sən burada. Bəs hər şey səmimiyyətin üzərində olmalıdır da, ki biz də doğru istiqamətə gedək. Biz keçmişi geri gətirə bilməliyik. Sonda dəyərli nəyə deyirsiniz? Əgər səmimi olursa, onda nəyə dəyərli deyirsiniz? Sehran bəy, ailə sevgi üzərində qurulur. Ailə normal münasibətlər üzərində, səmimiyyət üzərində qurulur. Yəni, biz aileni nəyinsə üzərində qurmamalı. Ola bilər, boşanma da ola bilər, Allahın yazdığı bir tali, qismət var. Bu tali, bu qismət bizi ayrı-ayrı yerlərə, ayrı-ayrı tərəflərə də götürə bilər. Amma burada ola bilməz, xüsusilə də gənc, yəni gəlin... Müəyyən, indi mən yenə də psixoloq kimi danışmayacaqam. Çünki ümumiyyətlə mən düşünürəm ki, sən axtarıram da mövzulara mütəxəssis rəyi olmalıdır. Belə deyək də, bir ağbirçək, axsaqqal mövqeyi ümumiyyətlə bu tip verişlərdə mənə əvvəl də sən axtarıram da, əvvəl sən axtarıramın izləyiciləri yaxşıya xatırlayırlar. Siz, çünki ilk gündən yanımda olan şəxs burada oturanların içində yeganə sizsiniz. Deməli, mən həmişə deyirdim ki, bu hüquqi məsələdirsə, buna yalnız hüquqşünas münasibət bildirər. Psixoloji, bu talilər hamısı bir psixoloji məsələlərdir.
Elmir bəy ona. Yəni bu bir şey ağsaqqal mövqeyindən çıxış etmək istəmirəm mən. Yəni sizin de mövzunuza girmək istəmirəm. Bir mütəxəssis kimi məni bağışlayın. Amma gənc bir oğlan özündən yaşlı bir qadını istəyəndə əgər sevgi üzərindədirsə, o onu heç vaxtı bu cür 5 ay sonra tərk etməz. Dünyasında olmaz bu. Və burada tamamilə doğru deyirsiniz. Və burada elə məqamlar var ki, onların incəliyinə getmək istəmirəm. Sadəcə olaraq təbiətin qanunlarını aldatmaq mümkün deyil. Burada qətiyyən o Seyran müəllim bayaqdan tərif söylür, oğlan igid qız qəşəng, bundan söhbət getmir. Burada doğrudan da çox gizli və bunların bir arada bir yerdə çözmək istəyib çözə bilmədikləri bir problemlər var. Və bu münasibət əvvəldən qeyri-səmimiyyət üzərində qurulubdur. Əvvəldən burada bir Aytən Səfərova bizimlə birlikdədir. Aytən Sonsuq Mərkəzinin rəhbəri. Hə, Elyana, sən burada nə isə gizlədirsən, canım mənim, əzizim. Xoş gəldin, xanım, nəyə gizlədirəm? Deyim, nəyə gizlədirsən? Sən Rəsulun başqa bir qadını götürüb qaçırmasını qəbullana bilmirsən. Yox, sən inan mənə ki, Rəsuldan heç o alimenti də istəmirsən. Özün biraz öncə dedin ki, birincidən Rəsul qoyma da alimenti alan. Samir bəy, mən nə danışdığımı bilirəm. Onun o haqqının olub olmaması. Qəbullanmalıdır xoş qədəm xanım, başqa bir qadına getməyini. Yox, əlbəttə ki, gedib ayrılsın, geçsin. Amma onda birinci bir sual verim. Sizi sevirdi Rəsul münasibət? Bəli, bəli. Əgər siz ona inanırsınızsa, onda siz böyük bir yuxu içərisindəsiniz. Yəni, sevməsə, yəni, ailə qurular, yəni. Sadəcə efir xətrinə deyirsiniz. Yəni, sevməsə, ailə qurular, yəni, bir yerdə, yəni, uşaq dünyaya gətirdilər. Mən hər halda, bir şey deyək, Diyanın. Harada bir yerdə uşaq dünyaya gətirdiniz? Hanı Rəsul? Qoğal deyirlənib gedib, qoğal artıq ayının yanına çatıbdır. Hüseyin Zadə Rəsul Hikmətoğlu Rusiyada axtarılır. Tanıyıb bilənlərdən rica edirəm 050-501-0147 nömrəli telefonumuza zəng etsin. Həyat yoldaşı rəsmi nigahda olan həyat yoldaşı Elyana axtarır. 5 aylıq hamilədir və istəyirəm ki, mənim uşağı dünyaya getirməm və sonraki alimentimə kömək etsin deyir və Zərqələm, görürsən belə taliləri? Heç kəsi yoxdur, sahib çıxanı yoxdur. Sən də yaxın durmursan, bir nəyə götürək onu. Ananı, get gəl ananla barış, çıx get ananın yanına. Zərqələm bilirsiniz ki, 4 ay idi ki, yoxa çıxmışdı. Ana müraciət elədi, səni axtarırama və bir günün içərisində Zərqələm 4 aydan sonra anasının qarşısında oldu. Və o görüş bir nəyə verək xatırlatmanı, tamışaçı xatırlasın. Ay Zərqələm. 4 aydan sonra səni axtarıram, Zərqələmi tapdı əz tamaşaçılar. 4 ay sonra. Neçə aydı onu görmürsən? Bilmirəm neçə aydı amma. Bilmirsən neçə aydı. Oxumamsan bala? Yox. Necə ağlayır ay Zərqələm? Ay Zərqələm. Aşkın eylə. Kavrulmuşum sevdan beni küneyledi aşkın ile kavrulmuşum sevdan beni. Neçə yaşın var? 21. 18 yaşı var kadınım, 18 yaş. Neçənci ildə doğulmuşsan Zərqələ? Bilmirəm amma mənim 21 yaşım var. Kənddən gələndə 18 yaşım var idi. Bura gəldim. Allah Allah. 20 yaşımı bacımın yanında tamam eləmişəm mən. Qızım 4 ölən bacımın yanında. Anan deyir 4 aydı sən gəlmisən. Bəli, 4 aydı gəlmişəm. 4 ayda sənin 18 yaşından 20 yaşına nə tər getdi? Bu necə getdi 4 ayda? Qızım bacın Maya niyə öldü? Xəstəliyi var idi. Nə xəstəliyi vardı? Bir dəqiqə. Bilmirəm, qurunma gedirdi canımda ona görə. Nə gedirdi? Qurunma gedirdi canımda. Bədənimdə yaralar var idi, ona görə öldü. Elşad kimdi? O mənim yoldaşım oldu. Ayrıldı mı onunla? Niyə? Çünki istəndi. Evlidir. Araşdırdım Elşadı. Bilirəm. Və sən, o da yuvasını dağıtmamaq üçün səni ayrılıb, ailəsini başına yığıb, ailəsinə qayıdıb. Ailəsindən deyil. Anana zəng eləyib tutulmuşam demisən. Bəli, tutulmuşdum, bıraxdılar.
Niye tutulmuştu? Çünkü bilmiyorum niye tutmuştum ama bıraktılar. Axtarışa göre tutulmuştum, bıraktılar. Ben de kendime kaçmak istemiyorum. Ne de gitmek istemiyorum. Eğer beni istiyorsa kalsın benim yanımda. İstemiyorsa ben gitmeyeceğim o kendi. Hayatı boyu. Evet. Çünkü benim hayatım buradadır. Ben burada hoşbaktım. Hoşbaktsın? Bəli. Hoşbaktım. Sen buna hoşbaktlı mı deyirsin kızım? Bəli, hoşbaktım. Var mı işin gücün? Yok da ama... Kirayelerde kalmışsan. Senin ata yurdun var. Zərgələm. Anan senin için buradadır ve bütün ömrünü siz uşaqlara həsr edibdir. Kızım, 4 aydan sonra tapdıq, geldin, çok sağ ol. Minnettarım. İndi dur ananın elinden tut ve git. Hayır, ben gitmek istemiyorum. Necə? Gitmek istemiyorum. Niye gitmek istemiyorsun? Mən bir sual veririm. Ananla, bu ana söhbəti deyil, o sadece rayonda evlerine gitmek istemir. Çünkü deyir, anası etiraz eləmir ki, anası kalsın burada yanında. Axı burada işlemirsən də, ortalıqda kalmışsan, ev yok. Orada hiç olmasa eviniz var, orada hiç olmasa həyat baca var. Sənin burada nə evin yok, nə işin yok, heç yaşını sən doğru bilmirsən. Bəli. Burada nəyə, valla bəzən gələnləri qınıyırıq, ama zərgələmi görəndən sonra bəzilərinə şükürü deyirəm ki, adam yaşın bilmir. Bilmiyə. Burada kalmak ve deyir, ne iş görmek istiyorsan deyir, bilmirəm. Yaşım belə bilmir. İş yok, güc Elşad yok, ev yok. Zərgələm, Elşad kimdir? Kimdir Elşad? Mən sizden artık dərəcədə xahiş edirəm. Mən oğlan adım burada çəkmək istəmirəm. Mən sadəcə gəlmişəm ki, axtarışı durdurum. Və şəkimi Ay xanım, Elşad çıxardım. Kimdir? Anam bilməlidir sənin. Sən yaşını bilmirsən. Harda olduğunu bilmirsən, belə bir vaxta bu kimdir Elşad ortalıqda yoxdur? Kimdir Elşad? Ana yaxşı ana olardı, oxudardı. Bir an ana... kısa bir ara verək, kısa bir aradan sonra devam edəcəyik. Aksiyalarımız var. Bu aksiyalarda iştirak edin. Rusiya təhsili Zob doktorumuz Xəqani Həsənovun yanında aksiyalarımız var. Zob xəstəliyindən əziyyət çəkən hər kəs həftənin 5 günü Bakıda müraciət edə bilər. O cümlədən 25 apreldə Bərdədə olacaq. Dəyərli, Bərdəhli və Bərdəyə yaxın rayonlar tər-tərdi, Ağcabədidi, Mingəçevirdi. Zəng edin doktorun qəbuluna yazılın. 25 aprel Bərdə, 26 aprel Şirvan, 1 may Qax, 2 may Mingəçevir, 3 may Qubada olacaq doktorumuz 050-603-8182 əlaqə nömrəsidir. Beynəlxalq Təhsil Mərkəzində aksiyalarımız var və bu aksiyalar sizin üçündür. Əziz analar, ailələr, baxın, zərqələm kimi olmasını istəmirsinizsə uşaqlarınızın, təhsil verin, oxudun. Bu cür aksiyalar, bax bu cür şərait yaradılırsa yararlanın bundan. Baxın, Beynəlxalq Təhsil Mərkəzi sizin uşaqlarınıza heç bir imtahan vermədən Türkiyə, Rusiya, Ukrayna, Gürcistan və Avropa ölkələrində bakalavr, magistratura, doktorantura dərəcələri üzrə qəbul həyata keçir. Özdə kreditlə təhsil mümkündür və eyni zamanda bu il qəbul olan 50 uşağa, 50 balamıza təqaüd verəcəkdir. Yararlanın bu aksiyalardan. Savadsız gəncliyə yox deyək, cahil gəncliyə yox deyək. Bu gənclik Azərbaycanın gələcəyidir. Ona görə övladlarınıza təhsil verin. Xüsusilə də qız uşaqlarına təhsil verin. 051-401-4443 bir daha deyirəm. 051-401-4443 Beynəlxalq Təhsil Mərkəzinin əlaqə nömrəsidir. Və qeyd edirəm ki, uroloq-androloqumuz Bəxtiyar Hüseynovun yanında aksiyalarımız var. Uroloji-androloji əməliyyatlara ehtiyacı olanlar bu əməliyyatlara 30% indirim var. 055-694-4050 əlaqə nömrəsidir. Xarici ölkələrdən Cahit Şahbazovun yanına gələnlər var. Hansı ki onlar qorxurlar ki ay qəbula yazıla bilməyəcəyik. Mən onlara deyim ki sizin əməliyyatlarınız növbədən kənardır. Sən axtarramın adından zəng edirsiniz. Növbədən kənar. Bu aksiyalar sizin üçündür dəyərli dostlar. 050-805-1515 əlaqə nömrəsidir. Və qeyd edeyim ki Zərgələm Qoşqadan xan, mən bir şey qeyd eləmək istəyirəm. Mən bircə dənə itkin düşən Şəkidən
kadın vardı ya, yadınıza April ayının 19'unda yok, April'in 19'unda itkin düşmemişti. Çimnaz demeli Mikhailova, Vahap kızı itkin düşmüştü 19 April'de. Çok təəssüf edirəm ki 64 yaşlı Çimnaz Mikhailova'nın meydi çaydan aşkarlanıbdı. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan məlumat verilib. Mən yaxınlarına baş sağlığı verirəm. Allah səbir versin. Valla nə deyim mən? Yəni bu axtarışda olan şəxslərlə bağlı bu cür xəbərləri vermək çox çətindir mənim üçün. Hər belə xəbər, hər belə xəbəri eşidəndə çaydan tapıldı, kanaldan tapıldı. Bir anlıq Rasimi düşünürəm. Rasimlə bağlı aylarla gedən axtarış, həftələrlə Qarabağ kanalının qurudulub orada axtarılması və tapılmaması deyir, insan düşünür ki, bəlkə də sağdır, bəlkə də. İnşallah ki, Aygülə mən buradan xoş xəbərlər verirəm. İnşallah. Və mən hər bir tamaşaçıdan xahiş edirəm ki, bu məsələdə biraz yəni duyarlı olaq. Və ümumiyyətlə, bir itkininiz varsa, dərhal axtarışa verin ki, Rasim kimi olmasın. Hər şeyi vaxtında etmək lazımdır. Kızım, dur ananın yanına git. Gitmeyeceğim. Niye? Ben sözün bayağı deyirdin ki, anan Bakı'da kalsa, ondan bir yerde kalmak istiyorsan. Bayağı uzun böyle dedin. Bu ben ana pisana olsaydı, o boyutta yoldan kalkıp gelip size, sen aktarmazdı burada. Anayla bağlı Xoşqadam Hanım, mənə dünənlər ne kadar zəhlər olur. Bu ana çok zəhmətkeş ana olub, zülümdən bu evlatlarını böyüdü. Yəni Bakı, Bakı eşqi, Bakı eşqi, sən aldatmasın. Çünki o birisi bacının aqibətini yaşayacaqsan. Bu anana sarıl, ananın zəhmətini yerə vurma. Zülümlə o ana sənə baxır və bu gün onun yaşam tərzinə bax, onun geyiminə bax, keziminə bax və o uzaq rayondan yenə gəlib burada göz yaşı töküb səni axtarır. Belə pis çıxmasın. Bu ana nə edib sənə? Bu həyatda ananla təsir istəyirsən, hər şey biz dəstək ola bilərik. Ana sənə nə edib? Bakıda sən nə edəcəksən? Bax, sənin heç kimin yox, evin yox, eşin yox, sənin iş yerin yox. Anandan başqa heç kimə lazım deyilsən, xəbərin var bundan. Elşadlara inanma. Elşad ailəsi uşağı, o yaşıl eynəkli adamda deyir, Afaq xanım ki, öz ailəsi uşağının yanına gedir. Bax, o adam sənin yoldaşın deyildi. Niyə gedib oturmursan ki, ananın yanında? Nə var burada? Nə qədər pis də olsa ananı atmaq olmaz. Bu iki gündə kaş ki mənim anam yanımda olardı. Evini belə aldılar, evini belə alıbdı. Xoşqadam xanım özü yaxşı bilir ki, mən anam üçün canımı da verərdim. Lazım olsa ki, sağalacaqdı, verərdim. Seyran bəy, yeri gəlmişkən sizdən bir heyfsən qardaş kimi, bir vəkil kimi, bir insan kimi bir xahişim var. Buyurun. Bu qız danış, Nurdan. Mən anam 5 ayda 6 ay keçib rəhmətə gedir. Onkoloji xəstə idi, kömək edirdik ona. Düzdür. Biz. Sayda olaraq mamam rəhmətə gedəndən sonra bibilərim ayağa qalxıb, mülk damasıdır. Nə də atamın evinə qeydiyyata salmırlar. Amma xəstə bibiyə də baxıram. Ha. İndi üç bacı biri xəstə bibiyə yaxın durmur. Bibiyə yaxın durmur, biz sənin evdən baxıram. O evdən səni çıxarırlar. Evdən çıxardırlar, qeydiyyata da salmırlar. Yalnız otur, mənə qatı dedi ki, Xoşqadam hanım, sən gedib. Masalan, mən məsul olaram. Mənə Xoşqadam hanım. Seyran bəy. Mən sizdən rica edirəm. Mütləq. Əgər qanun buna yol verirsə, biz bu qıza kömək edirik. Bu qız o qədər... Mən iki uşaqdan bilmirəm neyini. Gəlib xalanın qoltuğuna çıxmışam. Xoşqadam xanım, Allah anı olsun. İndi onun masalasının faktiki tərəfini araşdırarım. Mənə Xoşqadam xanım verilişinə çıxsan, evi yandırıb səni qoymayacam. Xoşqadam neyinəyəcək sənə? Mən, siz bilirsiniz ki, məni... Anam sizə tapşırıb, sizi də Allaha. Mənim də tək ümid yerim sizsiz. Yəni, sizin anası dünyasını dəyişərkən vəsiyyət etdi ki, mənim Nurdanənin səndən başqa heç kəsi qalmadı bu həyatda. Biz ona dəstək verdik. Nurdanə, qeyd eləyim ki, o taleni mən xatırladım tamaşaçıya. Nurdanə özü atasını axtarırdı. Ata gedəndən sonra o qadın yalnız başına bu qızı böyüdübdü. Nurdanənin atasını tapdıq. Yəqin ki, tamaşaçılar xatırlayır onu.
Və ondan sonra ananın onkoloji xəstəliyinə kömək etdik. Milli Onkologiya Mərkəzinə, xüsusilə də Cəmil müəllimə, eyni zamanda bizim dəyərli doktorumuz Anar bəyə, onkoloqumuza öz dərin təşəkkürümü bildirirəm ki, təmənnasız şəkildə bu xanıma aylarla xidmət göstərdilər, yardım etdilər və sonradan ana artıq, çünki doktor da mənə demişdi ki, çox gecikibdi, amma əlimizdən gələni edəcəyik. Ana öləndə də mənə vəsiyyət edibdi ki, mənim qızımın heç kimsəsi yoxdur xoş qədəm. İndi Sehran bəy, yardım edək. Mütləq. Get, otur anamın yanında. Anandan bət yapış. Ondan yapış başqa heç kimsəni yaxud duran deyil. Sənə mən deyil. Vaxt verirəm. 3 dəqiqə. 3 dəqiqə ərzində düşün və çünki digər taliyyə keçməliyəm. 3 dəqiqə ərzində düşün qızım. Bütün hər kəs bilsin. Anadan gözəl yar yoxdur. Ailənizi bütöv tutun. Ananıza, atanıza və övladlarınıza sahib çıxın. Gəlin bura, Ramal bəyin Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri Ramal bəyin süjeti var, izləyək. Sən düşün, sənə vaxt verirəm. Hər kəs salam, mən İlkin Abbasov, Türkiyənin Babil Universitetində təhsil alıram. Hal-hazırda İdman Akademiyasının 2-ci kurs tələbəsiyəm. Əgər uşaq qalıbı imtihanlarda az bar toplu yüksək etsin, narahat olmayın. Bunun üçün Beynəlxalq Təhsil Mərkəzi var. Uşaq qalıbı istədiyi şəhərdə təhsil almağa yollaya bilər. Bu da mənim Türkiyədə tələbə kartımdır və mən Beynəlxalq Təhsil Mərkəzinə və bütün kollektivinə dərin təşəkkürümü bildirirəm. Alqışlayaq. Sürətli bir şəkildə başlayıb. Bəzən valideynlərimizə narahatçılıq olur ki, attestatla təhsil necə ola bilər? Mən onu qeyd etmək istəyirəm ki, attestatla təhsil beynəlxalq bir proqramdır. Yəni sadəcə Azərbaycanlı vətəndaşların gəlib Türkiyədə təhsil almağı deyil. Eyni qaydada həmin ölkə vətəndaşlarının da bizim ölkəmizdə təhsil almağıdır. Bu beynəlxalq bir proqramdır. Bizim gənclərimiz bundan yararlanmalıdır. Hansı ixtisaslar üzrə bizim gənclərimiz Türkiyə dövlət universitetlərində təhsil ala bilərlər? Tibb, diş həkimliyi, mühəndislik, idman fakültəsi, turizm, kompüter mühəndisliyi, proqramçılıq, bədən tərbiyə, fövqəladə hallar, gömrük, bütün ixtisaslar üzrə bizim gənclərimiz Türkiyə dövlət universitetlərində hal-hazırda müraciət edərək 1 həftə 10 gün ərzində qəbullarını əlində ala bilərlər. Və eyni zamanda diplomlar Azərbaycanda tam olaraq tanınır, hərbi çağırış üçün möhlət hüququ verilir və döndükdən sonra da hər bir gəncimiz işlə təmin olunurlar. Və bir məlumatı da verək, bir çox insanlar deyir ki, ay, mənim imkanım yoxdur. Bax, o kreditlə təhsil də mümkündür Beynəlxalq Təhsil Mərkəzində. Çox böyük bir müqavilə imzaladılar banklardan biri ilə bağlı, biri ilə və eyni zamanda bu il qəbul olan 50 balamıza təqaüd veriləcəkdir. Və bu çox böyük bir şansdır. Mən istəyirəm ki, valideynlər bu şansdan yararlansınlar və gözləməyin ki, 11-ci sinifi bitirsin, sonra mən gedəcəm. İndi zəng eləyin, indi qeydiyyatdan keçin. İndi gedin ora, öyrənin, araşdırın. 051-401-4443 əlaqə nömrəsidir. Bir daha deyirəm, 051-401-4443 əlaqə nömrəsi. Mən təşəkkür edirəm Ramal bəyə, minnətdaram. Təhsil, təhsil, təhsil. Hər dəfə 14 ildir deyirəm, deyəcəm. Balalarınıza təhsil verin. Təhsil verin, qızlarınıza xüsusilə təhsil verin, əziz valideynlər. Yararlanın, bu sizin üçün olan bir şansdır. Bu şansdan yararlanın. Aytən Səfərova, bəli. Nəsə deyirdiniz, deyin. Mən təhsil dedi, bir söz demək istəyirəm. Az öncə xanım dedi ki, ana yaxşı ana olsaydı məni oxutardı. Oxumaq üçün gec deyil, 18 yaşım var. 50 yaşın yoxdur ki. Heç olmasa yazmağı, oxumağı öyrənmək üçün sənə bir ay vaxt lazımdır. Beynəlxalq təhsil Bakıya gələ bilirsən, bəli. Bakıda qala bilirsən, Bakıda ev tuta bilirsən, Bakıda özün gəzə bilirsənsə, deməli əlifbanı öyrənə bilərsən. Bəli, düz deyil qızım. Buyur da sözünü de. Necə? Düzdür. Yəni 18 yaş var da, bu yaşda evet, belə... 18 yaşım yox. Neçə yaşın var? 20 yaşım var. Ay qızım, dünən 21 yaşıydı, bugün 21 yaş elədin. Olsun. 20 yaş elədin. Mən bu yaşımda, əgər bir dəqiqə. Yaxşı, olur, bahs eləməyin. Ay xanım, bir dəqiqə, ver mikrofonu anana. Mikrofonu ver anana. Anacan, qızınızı neçənci ildə dünyaya gətirmişsiniz?
8 il yaşayıb. Yoldaşım öləndə bu mənim. Neçənci ildə yoldaşın ölüb? Bu il yadımdan çıxıb balamı yatırdı. Bilməmişəm. Aman Allahım. Bu böyük dəhşətli bir faciədir. Yəni ağlımdan çıxıb. Məncə bu rayonlarda təhsil tərəfindən bu evləri gəzib bir-bir oxumayan uşaqlara və təhsil almayan uşaqlara baxılması lazımdır. Hansı rayondursa. Çünki gördüyünüz kimi ana da bilmir. Demək ki, bu rayonda təhsil səviyyəsi çox düşüktür. Buradan xahiş eləyək. Rica edək təhsil nazirliyimizdən zaten çok güzel iş deyirlər, bəli, görürsünüz. Bəli. Xaricdə nə qədər oxuyan evladlarımız bəli. Var, hamıya dəstək olurlar. Bugün? Məncə rayonlarda bir-bir evləri gəzib, bir-bir təhsil almayan qız və oğlan uşaqlarına yazmağı və oxumağı öyrətmələri lazımdır. Aytan xanım, mən hətta düşünürəm ki, əgər bir valideyn övladını təhsildən yayındırırsa, o valideyn cəzalandırılmalıdır. Bəli. Bu şərait üçün cəzalandırılmalıdır. Necə yəni, mən... Ya ana deyir ki, qızın 18 yaşı var, qız deyir ki, yox, mənim 21 yaşım var. Ona görə də, əgər bu boyda dövlət çox böyük bir strategiyası var təhsillə bağlı və çox böyük işlər görülüb. Bunu heç etmək olmaz. Gedin rayonlarda, valideyn əgər onu yayındırırsa, verin cəzasını, valideyn cəzalanmalı. Necə yəni? İndi də bu yaşda keşkə, yəni... Kaş ki mənim, belə deyək, bu ekizlərim olmayaydı. Vallahi billahi mən təhsil almaq istəyirəm. Gedib hər il belə 100 yaşıma qədər imkanım olarsa, bəli, ekizlər, neyini maşayın, o anlamda demədim də kaş ki. Yəni həyatımda körpə uşaqlarım olmasaydı, təhsil üçün heç zaman gec deyil və Aytan xanım, neynəmsən, yenə hansı möcüzəni yaratmısan? Yenə Aytan Sonsuq Mərkəzi 10 il, 20 il, 30 il sonra hansı evə günəş bəxş edibdi? Hə? Gəlsinəl. Gəl, gəl, gəl. Var sujeti? Bildiyim qədər ilə sujet yoxdur, özüdür birinci dəfə gəl. Ay, təşəkkür. Neçə yaşım var? 36. 36. Bəli. İlahə, 36 yaşım var. Neçə il idi ailəliydin? 7 ildə ailəliyəm. Yəni, amma... Evladım olmurdu. Hə, evladım olmurdu. Gəldim Aytan xanımın... Gedirdinizə başqa yerlərə? Başqa yerlərdə, çox yerlərdə olmuşam. Hı. Heç bir yanı faydasını tapmamışam. Gəldim Aytan xanımın yanına. Çox sağ olsun, var olsun, Allah razı olsun sizdən. Yəni dediyim kimi var mı sən alın? Bəli, bəli, bəli. Həm komanda olaraq, bəli. Həm peşəkarlıq olaraq. Bəli, bəli. Aytan Sonsuzluq Mərkəzi, qızlar bunu alın da. Aytan Sonsuzluq Mərkəzi həqiqətən də o adın haqqını verirmi? Bəli, bəli, sözsüz ona deməkdir. Bak, getmədiyin qapı qalmadı. Bəli, bəli. Getmədiyin ölkə qalmadı. Bəli, mən bir dəqiqə o hissləri yaşayıram ki, yəni çox möcüzəli bir hisslər yaşayıram. Ana olaraq nə deyim, mən çox yerlərdə həyəcanlıyam, danışa bilmirəm. Neçə aylıqdır artıq? 3 aylıqdır. Bəli. 3 aylıqdır, 7 il sonradır. Həyəcanlıyam, çox danışa bilmirəm. Ay, kaş ki bu həyəcanlar belə sevincli anlarda olsun. O qədər həyəcanlıyam ki, o qədər bunu çox sevirəm. Ay Allah, ay Allah, bütün qadınlarımıza bu hissi yaşat ya Rəbbim. Çox həyəcanlıyam. Bəli, qardaşı da şəhid olduğu üçün. Şəhiddir, bəli, qardaşım da şəhiddir. Çox yerlərdə olmuşam, nə deyim. Çox həyəcanlıyam. 44 günlük müharibəmizdə? Yox. 98-də. Ateş göstərim. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah... Ordumuzu, millətimizi, xalqımızı, prezidentimizi qorusun. Sizi var olasınız. Çox sağ olun. Allah razı olsun. Biz oğlan gözlüyü Aytan xanım qız mı? Hələ cinsiyyətim bilmirik. Bir də mənim yadımda cinsiyyətlər qalmır. O qədər o qədər insanlar gəlir ki yanınıza. Bu təbii bir haldır. Cinsiyyətin fərqi yoxdur çox, ona görə ağlımda tutmamağa çalışıram. Əlbəttə, bu illərlə uşaq, olmadığı üçün illərlə 10 il, 20 il, 30 il uşaq gözləyənlər üçün cinsiyyətin nə mənası olacaqdır? Bəli. Əsas odur ki, Allah sağlıqlı bir... Bəli, istəmirəm, heç cinsiyyəti nə olur, qız olsun, oğlan olsun, fərqi yoxdur.
Hə, bəli, evladım özün olsun. Özün də maraqlanmadın, hə? Hə, yox, bəli, istəyirəm elə evladım olsun. Heç Allah nə. Tez bir zamanda, çok sağlıqlı sağ şəkildə, sağlam şəkildə o evladı sənə bəxş etsin mənim əzizim. Sağ ol, balı, Allah köməyiz olsun, Allah balası qorusun. İlahi, gözün aydın. Çox sağ ol, Allah qaynanan, qaynatan, hər iki nəsilə deyirəm ki, gözünüz aydın. Çox sağ ol, var ol, Allah balalarınızı qorusun, sağ olun. Aytan xanımı da sağ olsun, var olsun, Allah balasını qorusun. Çox sağ ol. Təşəkkür edirəm. Mən də sizə təşəkkür edirəm. Sağ ol, qadınlar. Ay, mənim ürəyim, mənim gözəl bacım. Siz analar var, illərlə bu şəkildə uşaq üçün dayanırlar, arzuları var, analar var, nə bilim valla. Əslində siz də yaxşı anasınız. Mən sizə gözəl ana deyirəm. Siz nə mənada, düzdür, övladlarınıza təhsil verməsəniz də, siz illərlə, zəhmətlə bu uşaqları böyütmüşsünüz. Böyütmüşsünüz, əlin... ay xoş gələr, mən deyir bilim 8 il dərmiyirəm. Sən bana nə deyirsin, 20 ildir mənə verdiyir. Yox. 20 il deyil, mən bilirim sənə ərmə. Öyəndə bunun 8 yaşı mı var? 18 yaşın da olur. Bir də məktəbdir. Keçə məktəbdə oxu, inan bizdə sorusun. 18 yaşa kimi yetib pul almalıyam. 18 yaşa kimi bunun pul almalıyam. Yetim bəyin edən sənət yoxdur bunun. 18 yaşa kimi pul almalıyam, yetim pulu. Getməyib, gedəyib, mən gələndən sonra xəstələndən sonra da qaçdı, gəldi, eşələ, ondan sonra getdi. Yazıq ana neyləsin? Gedəyib, ana məktəbdə, peşə məktəbdə oxuyurdu. Ana neynəsin? Deyirsən, yaxşı ana olsa təhsil verməz. Peşə məktəbinə qədər qoyur. Neynəməli? Xeyr, peşə məktəbində oxumur. Peşə məktəbində sadəcə pul verilirdi. Sənə bax, gönləndirək yaxşı peşə ixtisaslar var. Mən dəstək verirəm. Get öz rayonunda, ananın yanında otur. Xeyr. Təhsilinə də dəstək verir. Bir dəqiqə, bir dəqiqə. O biri bacın nədən öldü, qızım? O biri bacın... Sənin yanında öldü. Xeyr, çatmı? Xeyr, mənim yanımda ölmədi. Xeyr. Bircə dəqiqə, İsmail bəy, gəlin bura, zəhmət olmasa. Süleymanov Pərviz Ramazanoğlu axtarılır. 23 avqust 2023-cü ildə Şəkidə itkin düşüb, tamaşaçılar, şəkilə diqqətlə baxaq. Hüseynzadə Rəsul Hikmətoğlu Rusiyada axtarılır. İzləyənlər varsa, Rəsulun yaxınlarına və ya Rəsul özü izləyirsə, lütfən 050-501-0147 nömrəli telefonumuza zəng edin və İsmail Caymazın sücretini izləyin. Babayev Elçin Mövludoğlu. İndi ayaqlarımda tromblar əmələ gəlib. Gəlmişəm bura, İsmail Caymazın adını eşidib bura gəlmişəm. Sağ ayağımı əməliyyat olunub. Yaxşıdır, şükür Allaha. Hə, keyləşmişdi barmaqlarımda, ayaqlarım da ağrıyırdı. Addım ata bilmirdim. Şükür bu günümə. Sağ olsun, minnətdaram. Ona rəhbərlik eləyən İbrahim müəllimə də minnətdarlıq eləyirəm. Selam sevgili dostlar. Elçin Bey'in tedavisini, tek bacağını yaptık ve bitirdik. Şimdi artık bacağındaki o damar, küçük damar tutumları da açıldı. Bundan sonra ayağı çok daha iyi besleniyor. Ama bundan sonrakisi artık Elçin Bey'de. Bilinçli hastalarımıza güveniyoruz. Elçin Bey'e de güveniyoruz. Yeni era. Tibi de yeni era. Məşhur professoru, invaziv radioloq İsmail Caymaz, Medera Hospitalında dəyəz tamaşaçılar, 7-24 xidmətinizdədir, buyurun. Evet, bir de küçük bir duyurumuz var, 4-də, 4 Mayıs'ta Lənkəranda olacağız. Lənkərana gedir. Lənkərandakı hastalarımızdan gelmek isteyenler olursa sosyal hesaplarımızdan bize yazabilirler. O zaman belə deyək, 4 mayda doktorumuz Profesör İsmail Caymaz Lənkəranda olacak. Əziz Cənubdan məni izleyenler öncə sevgimi sizlərə göndərirəm efir vasitəsilə. Və qeyd edirəm ki, yeni yaranmış venoz, tromb, diabetik və digər ayaq yaralarındakı damar problemləri, anevrizma, qanamalar zamanı embolizasiya, beyin infarktı, ürək tutmaları bu kimi xəstəliklərdən əziyyət çəkirsinizsə, 4 mayda Cənubda Lənkəranda olacaq doktorumuz. Eyni zamanda Medera Hospitalındadır, 7-24. Özə sən axtaramın adından müraciət edənlər ödənişsizdir həkim qəbulu. 070-840
10-66, təkrar edirəm, 070-840-10-66 əlaqə nömrəsidir. O cümlədən neyrocərrah Əli Osman Qədimbəyli də hal-hazırda böyük bir aksiyası var. O da öncə deyim ki, 4-5 mayda Göranboy Medlife klinikasında olacaq. Əl barmaq uyuşması, keyləşməsi olanlar, bir neyrocərraha ehtiyacı olanlar, eyni zamanda bel yırtığından əziyyət çəkənlər, bu əməliyyatlara 50% indirim var. Sən axtarramın adından zəng edin. 055-296-66-68 doktorun əlaqə nömrəsidir. O cümlədən nevroloqumuz, nevropatoloqumuz Jalə xanım Qarayevanın yanında aksiyalarımız var. Bütün nevroloji problemləriniz, yuxu pozumusu, baş ağrısı, migren, epilepsiya, baş gicəlləmə, böyüklərdə, yaşlı insanlarda unutqanlıq, yaddaş problemi, uşaqlarda nitq, kəkələmə, yəni bir nevroloqa ehtiyacınız var. Türk Nevroloji Dərnəyinin üzvü Jalə xanım Qarayevaya sən axtarramın adından zəng edin. Elə bu dəqiqə zəng edin. Ümumi müayinələrə xüsusi endirimləri var. 050-363-10-02 əlaqə nömrəsidir. Bir daha deyirəm, 050-363-10-02 doktorumuzun əlaqə nömrəsidir. Həftənin 6 günü həyat klinikasındadır. Ver mənə. Bəs nə oldu? Bayaq deyirdin ki, əgər anam Bakıda qalsa, ondan bir yerdə qalmağa razısan. Bilirsiniz, belə deyim. Mən razı idim. Sonra bu yenə mənlə dalaşmağa başladı. Yenə dalaşmağa başladı, yoxu bayaq. Təzə yerlişdə demişəm. Ondan bəri dava oldu. Qızım, anadan başqa, buralarda qalma. 18 yaşım var. Xeyr, xoşbəxtəm xanım, istəmirəm. Xeyr. Xayiş edirəm. Bəli, salam əleyküm, buyurun. Zərqələmlə bağlı zəng eləmişsiniz, bacısının ölümü ilə bağlı. Buyurun, eşidirəm sizi. Bəli, bəli, elə xoşqədəm xanımla danışırsa, sadəcə mən eşidirəm, tamaşaçılar eşitmir. Aysu kimdir Zərqələ? Mənim bacımdır, əsl adı Mayadır. Əsl adı Mayadır, amma ləqəbi Aysu. Niyə Aysu? Burada gəlib Bakıda adın dəyişib Aysu mu qoyub? Aha. Bəli. Əsma hardadır? Əsma bilmirəm. O kimdir? Əsma Mayanın qızıdır, amma hardadır? Nəvən hardadır, ay xanım? Aha, neçə yaşı var onun qızının? Aa, 13 yaşlı uşaq hardadır, nə nənə bilir, nə bacı bilir. Yaxşı, bəs hardadır? Bu da ailə. Aha, sonra? Siz nə danışırsınız xanım? Film danışırsınız, nə danışırsınız? Romandı bu, nədir bu? Qorxulu bir filmdir mi? Nə? Aha. Bəli. Aha. Ah. Aa. Deməli, Maya narkotik istifadəçisi olub. Bəli. Denən də bunu bax. Hamısı da üstad sor bilir hamısı. O da istifadə edir. Bəs sənin özün necə? Yox, mənim özüm çəkmərəm. Nə də çəkməmişəm. Elşad. Yoxlanmalıyam, yoxlanaram. O çəkmədəm sözündən də yoxlanmalıyam. Bircə saniyə xahiş edirəm. Aha. Bəs bu 12-13 yaşlı qız hardadır indi? Aydın. Zərqələm. Bəli. Qızım, mən sənə kömək eləmək istəyirəm. İstəyirəm ki, kömək eləyəsin. Belə bilirsiniz, xoşqədəm xanım. Mən kənddən gəlişim. Gəl bura. Səsimi də verməyin, Efrem. Dayandırın səsimi. Samirə, telefonu götür.
sakit. Kızın 12-13 yaşlı uşağı ortadan yoka çıkarılıbdı. Hardadı diyeceksiniz. Alo Murat Bey. Bir dakika, xahiş edirəm, bir saniye. Verin bana. Mikrofonu verin bana. Murat Bey, sizden kömək istəyəcəyim. Şəfəq Rehabilitasiya Mərkəzinin rəhbəri Murat müəllimdir hal-hazırda. Mən də tap deyə sizi canlı yayıma bağladım. Çox üzr istəyirəm. Çünki bir əsəbi bir situasiya yarandı. Mən sizden kömək istəyirəm ki, indi bax bu dəqiqə bizim studiyamızda bir xanım var. Ondan analizlərin götürülməsi üçün pis vərdişləri var ya yox. Çünki kömək etməyə çalışıram. Problem yoxdur. İndi lazımdır göndərək adamı. Bəli, bəli. Bu dəqiqə lazımdır. Bu dəqiqə. Tamam. İndi mən yığıram bizim əməkdaşa. İndi gəlirlər studiyaya eləyəcəklər. Çox təşəkkür edirəm. Çox minnətdarım. Şəfəq Rehabilitasiya Mərkəzinin rəhbəriydi. Minnətdarım. Yüzlərlə insanı mən buradan yönləndirdim və pis vərdişi olanlara dəstək verdi. Təmənnasız. Biz ümumiyyətlə mən buradan hər kəsə səslənirəm. Pis vərdişi olan, oyun asıllığı olan, narkotik istifadəçisi olan, içki düşkünü olan, bunlar cəmiyyətin bəlasıdır. Biz bunlara yardım etməliyik, kömək etməliyik. Bir məhəllədə, bax bu pis vərdişi olan biri varsa, o tək bir ailənin faciəsi deyil, o bütün o məhlənin, o rayonun, o qəsəbənin, o kəndin faciəsidir, o nəslin faciəsidir, cəmiyyətin faciəsidir, millətin faciəsidir. O arta gedəcək. Ona görə biz kömək etməliyik, onların həyata qayıtması, onların geri dönüşü üçün, o zülmətin içərisindən çıxması üçün əlimizdən gələni etməliyik. Gözləməməli, o ailənin faciəsi deyil, gülmək lazım deyil o ailəyə. Bugün o ailədə, sabah qonşuda, qonşudan o birisinə, belə deyil, belə o iğrənç xərçəng kimi yayıla gedir. Balalarımızı qorumalıyıq. Qızım, sən bir səhvi eləmişdin, bacının nə vəziyyətdə öldüyü bəlli, sən niyə tutulmuşsan? O tutulmağımın ona adət yoxdur, xoş gədəm xanım. Niyə tutulmuşsan qızım? Tutulanda siz mikrofon orada olmuşsunuz. Ay qadın, götür mikrofonu. Mikrofonu götür. Özü xəstəydi. Gətirdi, bana deyəndə dedim, ay rəmələ, mən saxlanmarım, mən ödümü saxlayayım. Sən qızıma apardın zərgələmi, özün getdin oğlana verdin, qızına verdin, 13 yaşında qızın önü yıxdın. Mən saxlamayım sənin suanı. Xətrə deyilməsin. Apar git. Apardı, Arzuya verib. Bax, prova yalanlar. Arzu kimdir? Arzu, gedə bəydi. Bərkədən arzudur. Ona bir kızını, hökumətinin. Ona verirdi, bana zəng elədi. Ay, mama, kızı vermişim Arzuya. Dedim, çox nahaq verirsin. Sən niyə verirsin puanı? Övladına verib də, onun himayəsini verib. Ona onu verib. Dedim, ha, sən puanı isin mi? Bir dəqiqə, əyləşin. Əyləşin, mən zərqələm. Sən mənə uşağın yerin deyəcəksin. Bugün ortada olmayan 12-13 yaşlı bir uşaq var. Əyləşin. Mən o qızın yerini bilmirəm, bilirəm. Mənim bacımı görmüşdüm sadəcə. Mənim bacım dedi ki, mama, qardaşım kənddədir. Onun yanındadır. Mənim qardaşım əlinin yanındadır. Əlinin yanındadır uşaq. Uşağı hara vermişsiniz? Hansı kafeyə? Xoş gədəm xanım, onu o bilir. Mən yox. Uşaq hansı onu kafeyə verilibdir? O kafeyə verilməyib. O qardaşımla getdi buradan qaçdı. Qardaşımla. Bağlayın Arzunu xəttə. Kimdir ki o Arzu? Tanıyırsan, nömrəsi var səndə. Yox, tanımıram, amma çoban gediblər bunlar. Xanım, bir dəqiqə. Bir dəqiqə. Zəng eləyin gəlinə. Var nömrəsi sizdə. Gəlini var o günləri bağlanan efirə.
Xanım, sakit durun biraz siz, sakit durun. Bağlayın efirə. Bu, həqiqətən də dəhşətdir. Xoşqədəm xanım, siz bu xanımın verilişə niyə gəldiyini yəqin hiss edirsiniz də. Bu, sadəcə verilişə gəlib ki, verilişdə artıq bunu axtarmasınlar, gedib işinə məşğul olsun. Çünki bu qədər 18 yaşın olub da, bu qədər güvən, xeyr, sən siz çox heç bir insan xanım, 18 yaşında eğitimli insan bilə. Xeyr. Sən çox tam öyrədilmiş, tam cümlə və cümlə qurulmuş, öyrədilmiş, nə deyəcəyini, nə edəcəyini əvvəlcədən hazırlanıb edilmiş bir adamsan. Xeyr, sən buradan xeyr. Çıxıb gedib gördüyün işlərlə təkrar məşğul olmaq xeyr. İstəyirsən. Bəli. Ona görə də bu verirsən canımı qurtarmağa çalışsan. Elşad kimdir Zərqələm? Elşad kimdir? Elşad sənin həyatında hansı rol oynayır? O sənin həyat yoldaşın deyil. Bak görürsən, rəsmi nigahla gəlib. Bax bu qadın. Görürsünüz necə üzü ağ gəlib də istəyir 12 yaş yuxarı, aşağı fərq etmir. Bax qadın götürüb belə alnı açıq gəlib bura ki, mən öz həyat yoldaşımı axtarıram. Elşad kimdir? Rəsmi nigahın var mı ondan? Var mı rəsmi nigahın qızım? Yaz İsmail orada şeydir. Öyrədən də bəlkə olmasa. Elşad dünənləri mənə zəng elədi. Xoşqədəm xanım, bilmədiyin şeylər var. Zərqələmi yola sal. İndi mən eşidirəm ki, başqa şeylər eşitdim Elşadla bağlı. Elşad öncə Aysunu gətirir, sonra nə bilim, dəhşət içərisindəyəm. Mən, amma bu dəqiqə nə Zərqələm, nə də ki, onun anası mənim artıq diqqətimdədir. Mənim diqqətim ortada yoxa çıxan 12-13 yaşlı uşaqdır. Bu uşaq ortada yoxdur, əziz tamaşaçılar. Uşağın adı nədir? Asma. Asma? Asma, Asma. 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 Uşağın adı Asmadır. Uşaq 12-13 yaşlı uşaq ortada yoxdur. Maya, yəni Aysu öləndən sonra uşaq ortada yoxdur. Deyilənlərə görə hansısa kafelərə, kafelərdə görüblər ən son. Bu məlumatı olanlardan rica edirəm. Dərhal bizimlə əlaqə saxlasınlar. Qısa bir ara veririk. Qısa bir ara. Maskanı nəyə taxıb, mən başa düşə bilmirəm. Hansı taxıb? Danışılanlardan sonra. Bağlayın Arzu xanım xəttə. Maya ölür. Maya öləndən sonra 4 aydır yoxa çıxan Zərqələmi sən axtarıram ortaya çıxarır. Və məlum olur ki, Mayanın 12-13 yaşlı bir qızı var. O qız ortada yoxdur, əziz tamaşaçılar. Nənə deyir ki, Arzuya verilib. Kimdir Arzu? İndi onu axtarırıq. Mikrofonu götürün. Siz bir nənəsiniz, necə razılıq verdiniz? Anacan, siz bir nənəsiniz. Qızınızı axtarırsınız 4 aydan sonra. Arzu hökumətlə verib, himayəyə verib. Qoyun Arzu xanım bağlansın efirə. Arzu xanım, sizin himayənizə verilən 12 yaşlı uşaq hardadır? Xanım, zəhmət olmasa icazə verin. Sakit durun. İcazə verin, ay xanım. 13 yaşlı uşaq hardadır, Arzu xanım? Sizin himayənizə verilən 13 yaşlı uşaq hardadır? Zəhmət olmasa efirə bağlanın. Görürsünüz bizim qaynar xəttimizi və ya Arzu xanımı tanıyanlar varsa. Bu arada Hüseynzadə Rəsul Hikmətoğlu axtarılır. Pərviz axtarılır. Süleymanov Pərviz, Ramazan oğlu və kim axtarılır? Kişidir, arvad. Arzu. Şahin, yazmısam bura? Nə oldu bilmir. Fatma xanım. Arzu kişi. İcazənizlə Elmir bəy, Fatma xanım qardaşı Ural axtarır. Bağışlayın, qardaş qardaşı yoxa çıxara bilərmi? Mən bilmirəm Xoşqədəm xanım, onun əli olub olmadığını bilmirəm. Ümumiyyətlə, özü 2000-ci ildə qardaşımın yanına gedib gələndən sonra dedi ki... Yəni, indi qardaşın yanına gedibsə, bu o demək deyil ki, o qardaşın harada olduğunu bilir. Deyilənə görə onu yola salmağa gələn günü itkinmişibdir. Yəni, deyirsiniz ki, Kamil yoxa çıxarıb, hə? Deyə bilmərəm, mən görməmişəm, bilmirəm. Bütün sözləri deyir o ku dilində. Və istəyir ki, Xoşqədəm xanımın mı, burada gələn qonaqların mı, başqasının dilindən bu cümlə səslənsin. Hayır, mi, çünki qorxduğu bir yer var ona görə. Sözünüzü ətraflı deyib, əgər özü üçün qorxur, qorxduğu bir yer var. Yəni, insan gəlib sözünüzü danışır. Qeyd edim ki, Kamil buradadır, qoyun gəlsin studiyaya, Kamil kişini dinləyək. Adı çəkilən, qardaşını sonuncu dəfə görən Kamil studiyamızdadır, əziz tamaşaçılar, daxil olsun. Bacı deyir ki,
Şamili sonuncu dəfə görən Kamildir və o çox yaxşı bilir mənim qardaşım hardadır. Çünki Kamilin Belarusa getməsinin bir səbəbi var idi. Səbəb o idi ki, ata mülkünü, ay qardaş buyur da, yəni sizə xüsusi dəbdəbə ilə, təntənə ilə dəvət. Belarusa gedə bilirsən, bura gəlmək. Mikrofonu götürün. Verin mənə yanınızda mikrofon var. Alın. Kamil bəy, qardaşınız Şamili axtarmaq üçün bacı bizə müraciət edib. Nə yaxşı siz müraciət etməmişsiniz? Mikrofonu yaxşı tutun. Mikrofonu yaxın tutun. 2000 ilə ora getdim qardaşımın yanına. Aha. 25 gün orada qaldım. Aha. Ona kömək elədim, o bir, bu biri. Bir gün orada evdə qaldım, onun kvartirasında. Nə üçün getmişdiniz Belarusa? Qardaşı. Mikrofonu yaxın tutun. Nə üçün getmişdiniz? Qardaşı da qardaşı görməz. Yox, qardaşın yanına nə üçün getmişdiniz? Şimdi adam adamın qardaşını görməzmi? Xanım, qardaşının yanına nə üçün getmişdiniz? Mikrofonu yaxın tutun və deyin. Mən onu gedirkən görməmişəm, Xoşqadam xanım. Nə deyirlər? Deyirlər qardaşının yanına nə üçün getmişdi? Özü bilər onu. Ay xanım, siz axı niyə görə dediyiniz sözü danırsınız? Siz dediniz ki, ata mülkünü satmaq üçün gedibdi, qardaşımın razılığını almağa gedibdi. Xoşqadam xanım, satandan sonra gedibdi. Hədə satandan sonra onun payını da almaq. Siz bunu burada milyonların qarşısında dediniz. Satandan sonra gedib qardaşının yanına. Nə üçün? Gedib digər qardaşın da razılığını alsın da, düz deyil. Yəqin də indi satılandan sonra hansı görürsünüz mü? Yəni bax, budur məsələ əziz tamaşaçılar. Yəni mən gələn burada, bax indi Kamilin adını çəkirdin gəlib. Yaxşı qardaş danış. Getdin ora? İndi ora getdim. 25 gün qardaşımla orada kömək elədim. Odun kəsdim. O biri orada zabor var idi. Onu tikdi. O biri bu biri 25-ci gün harda saat 11-12 radələrində mən orada mənim poezda yola salıb, mən evə qayıtmadım. Deməli, Şamil yola salıb. Hə, Şamil yola salıbdı. Nəsə oradan çıxıb gəldim, Xoşqadam xanım evə. Bir 7 günəm, 10 gündən mən işitdim ki, mənim qardaşım itibdi deyə. Yaxşı, səni gətirib yola salanda, nəsə ailəsində problem, nəsə sənə bir şeylər danışdı mı? O, mən dedim, qardaş, mən də qalım da burada. Dedim, mən buradan çıxıb gedəsiyəm. Sən də get evə. Dedi 10 gün, 7 gün, 10 gündən sonra... Yaxşı, ailədə yoldaşı ilə münasibəti necə idi onun? O, özü işləmirdi. Nə idi bu şeyin adı? Kvartira deyil, bu şeyin adı nə deyirlər, o komendant olan yer. Yəni yataqxanada. Ha, yataqxanada qalırdı. Ramazanla Məryəm adlı uşaqları da var idi. O uşaqlardan xəbəriniz var mı? Heç birisindən xəbəriniz var. Var mı xəbərin Ramazan Məryəmlə? Mikrofon. Yoxdur, Xoşqədəm xanım. Mənim qızım, o qızı, Məryəmin İnstagramınla yazışmaq istəyəndə hər dəfə qızı, bloka atıbdı qızımı. Aydındır. Deməli, aha, ailəsi ilə... Bax, orada qaldığınız müddətdə. O qaldığımız müddətdə nə qədər desən, biz mehriban qardaşlar olmuşuq. Bizim ortamızda döyüş, dava, necə elə bir artıq şeylər olmayıbdı Xoşqədəm xanım. Niyə yalan? Mübahisə eləyirsiniz. Axı, bağlayın nazilənin. Qonşular deyir, mübahisə eləmişsiniz siz oradan gələn gün. Necəsiniz mehriban olmuşuq? İndi qardaş, mən sana bir dənə söz deyim də. Mən nəsə əvvələ pis çıxmasın da, düz deyilmi? Necə? Əvvələ pis çıxmasın, bir dənə söz deyim. Mən səni ömrümdə bir dəfə görmüşəm də, düz deyilmi? Birinci kərə, büyün də. Aha, studiyada. Bəli, bəli. Mən sənin qapını açmamışam axı. Mən nətə sizə gələ bilərəm? Aa, mən deyirsiniz yalan deyirlər. Yalan danışır, Allahın adı. Yox, nə dəxli var onun? Dedirsiniz, qonşuyu, qapı qonşu deyir ki, mübahisə edirdi, səsini eşitmişəm. Qardaş, mən onların mübahisə edəyəm deyə, mən onların qapısında olmamışam. Kimin qapısında? Nə bilim onlar ki, hansında kimin... Qonşunu deyirəm, qonşu eşidir. Necə yəni? Burada bir evdə söhbət olanda, o birisi evdə hamı eşidir. Qonşu zəng vurdu, deyə, qonşunun nə marağı var yalandan desin. Sizin marağınız ola bilər olsun, amma qonşunun nə marağı var yalan desin. O adamı heç görməmişəm. Bizim söhbət... Bəli, siz onu görməyə bilərsiniz, amma o öz qonşusunu tanıyırdı sizin qardaşınızı. Mən o adamı tanımıram. Bəli, tanımırsınız. O şahiddir, hal şahididir. Siz onu tanımaya bilərsiniz. Hansı hadisədə şahidi tanımaq vacib deyil. Toyuq su içəndə Allaha baxıb içəndə. Əşi, toyuqdan söhbət getirir. Qardaşınız niyə sizlə sağollaşan günü itibdir? Nə ondan qabaq etməyib, nə ondan sonra etməyib. Mən bir dənə Kamil bəyə sual edirəm, özür istəyirəm. Dediniz ki, gələndən sonra 7 gündən sonra xəbər çıxdı ki, qardaşım itib düzdür. Ondan sonra qardaşınızı niyə axtarmadınız? Mən neçə dəfə axtarmışam. Harada axtarmışsınız? Bizim kənddə var. Aha. Müslüm deyən. Axtarıb
Axtarmıydı xoş qədəm? Yalan deyir. Bir saniye. Ana, ana deyir, axtarmıyıb. Bacınız deyir. Mən Müslümə dedim. Nəinki o, heç kəs axtarmıyıb. Müslüm, məndən başqa heç kəs axtarmıyıb. O kapıya gedibdi, onun arvadı uğruşdu. Onun arvadı uğruşdu. Heç kəs axtarmıyıb. Sübut, şahidlər hamısı, heç kəs deyə bilməz ki, qardaşımızı axtarıbdı. O, ümumiyyətlə heç axtarmıyıb. Aydın. Aydın da mən bir məqamı deyim, qeyd edim ki, Uralov Şamil Müslümoğlu Belarusda itkin şübhə axtarılır. Belarusdan bizi izləyənlər, bu taliyədən məlumatınız varsa bizi bir əlaqə saxlayın. O cümlədən Hüseynzadə Rəsul Hikmətoğlu axtarılır və Pərvizin şəkili gəlsin o ekrana. Pərviz Şəkidə yoxa çıxıbdı. Süleymanov Pərviz Ramazanoğlu 23 avqust 2023-cü ildə fermasında çalışdığı şəxsin yanından yoxa çıxıbdır. Bu şəxslərlə bağlı məlumatınız varsa, əlaqə saxlayın və 12 yaşlı, 12 mi, 13 mi, mən bilmirəm. Nənə 12 deyir, qız 13 deyir. Ölən Maya Aysunun qızı Əsma axtarır. Hə? Əsma. Əsma yox qızım, Əsma. Əsma. Qız ortada yoxdur. Kimə, nə, bilmirəm. Arzu ilə qısa bir ara verək. Qısa bir ara verək. Kanalı dəyişməyin. Aksiyalarımızdan yararlanın. Aksiyalarımız var. Valla mən bu Zərqələmin ailəsinin başındakı bu müsibətləri gördükdən sonra düşünürəm ki, daha çox təhsilə biz önəm verməliyik. Təhsillə bağlı çox danışmaq lazımdır və bu cür baxımlı verilişlərdə də daha çox biz bunun üstə getməliyik. Ona görə yararlanın. Yəni, məsələn, Beynəlxalq Təhsil Mərkəzindən siz heç bir imtihan vermədən Türkiyənin, Ukraynanın, Rusiyanın, Avropanın bir çox ölkələrindəki universitetlərə qəbul ola bilərsiniz. Kreditlə təhsil mümkündür. 50 nəfər bax, bu təhsil mərkəzinin vasitəsi ilə qəbul olanlara da nə var? Qeyd edeyim ki, endirimlər var. Təqayüd var, üzr istəyirəm, təqayüd var. 051-401-44-43 Beynəlxalq Təhsil Mərkəzinin əlaqə nömrəsidir. Zəng edə bilərsiniz. Nevropatoloqumuz Jalə xanım Qarayevanın yanında aksiyalarımız var. Sən axtarıramın adından zəng edin. Bütün nevroloji problemləriniz, baş ağrısı, migren, epilepsiya, beyin qan dövranı pozğunluqları, yuxu pozuntuları, migren, panik atak varsa 053-163-10-02-yə zəng edin. Bu aksiyalardan yararlanın. Zob doktorumuz Xəqani Həsənovun yanında bizim aksiyalarımız var. Həftənin 5 günü zob xəstəliyinizlə bağlı Bakıda müraciət edə bilərsiniz. 25 aprel Bərdədə olacaq, 26 aprel Şirvanda, 1 may Qax, 2 may Mingəçevir, 3 may Qubada olacaq. 056-303-81-82-yə zəng edin. Nömrə 1 psixologiya mərkəzində aksiyalarımız var. Uşaqlarınız kəkəliyirsə, nitkində, yaddaşında problem varsa, autizmdən əziyyət çəkirsə, 28 may bölümü Xalqlar Dostluğu bölümü və Lənkəran bölümümüzə müraciət edin. İlkin konsultasiyalar ödənişsizdir. 051-563-0147 əlaqə nömrəsidir. Zərqələm. Bəli. Arzu demə kişiymiş, hə? Bəli. Mən elə bilirdim, qadındır. Deyirdim, Arzu xanım, bizimlə əlaqə saxlayın. Xoş gədəm xanım, bilirsiniz. Ana, bala, Arzu... ikisi də sakit oturub burada. Biri dinib demir ki... Arzu bəy, 12 yaşlı qız sizə verilibdi. Haradasınızsa bizimlə əlaqə saxlayın. Əsma haradadır? Siz danışmayın. Allah eşqinə siz danışmayın. Mən sizi nə mühakimə edəcəyəm? Nə bir söz deyəcəyim. Amma mən bu cür övladlarını təhsildən yayındıran, bu cür balalarını bu vəziyyətə salan, inciməyin, siz çox mükəmməl bir ana ola bilərsiniz. Nə bilim, hansısa bir çətinliklə balalarınızı böyüdə bilərsiniz. Amma bir qarın çörək vermək, ac qoymamaq, o demək deyil ki, siz uşağınıza baxmısınız. Valla lazım deyil. O gedib zibil yeşiyindən çörəyi də tapıb yeyə bilərdi. Nə etmişsiniz? Bütün hamısının həyatını məhv eləmişsiniz. İlini bilmir, tarixini bilmir, doğulduğu günü tarixdən xəbərsiz, tamamilə cahil üzr istəyirəm ifadəmə görə bir uşaq yetişdirmişsiniz. 12 yaşlı nəvən, qız uşaq özdə. Qızına küsüb onu küçədə saxlamışsın. İndi bəlli deyil ki, bu uşaq hardadır. İndi bəlli deyil ki,
Bir dəqiqə. Nazilə xanım. Nazilə xanım. Bəli, bəli. Eşidirəm. Nazilə xanım, Belarusda Kamillə Şamilin dalaşdığını görmüsüz dediniz. Bəli, görmüşəm. Yalan deyil çünki. Aha. Olma, orada gelin dedi ki, bizim evdə olmayıbdır. Laf yaxşı da olmayıbdır. Aa, ben sizin ben... evdə də olub, hə? Bizim evdə dalaşıb, bizim evində də olmayıbdır. Şamillə Kamil sizin evdə dalaşıb. Adalaşım. Aa. Soruşsan, mən harada olmuşam onun evində? Mən Rusiyada olmamışam. Sizin hansı, harada evinizdə olubdu? Bir dəqiqə. Alo. Deyirəm ki, harada sizin evdə olub? Bizim kraliçanın içində olub. Belarusda. Xanım, Belarusda. Bəli, eşitdiniz mi? Qardaşın Şamilin qonşusu. Xoşqədəm xanım, mən onların evində olmamışam. Valla olmamışam. Xanım, bu qadın nəyə yalan desin? Olubdur, milyon faiz deyirəm ki, o bizim evdə olubdur. Mənim nə interesi var ki, ona yalan danışmağa. Nə üstündə dalaşırdılar? Nazilə xanım, nə üstündə? Ev üstünə dalaşırlar, ev üstünə dalaşırlar. Şamil, o istəyirdi ki, Şamil icazə versin onun evini satmağa. Var mı qardaşınızın evi orada? Götür mikrofonu. Qardaşımın evini satmağa demir. Kebolbadakı evi satmışdı, cardakı evi satmaq istəyirdi. İndi o Kamil qardaşımdan soruş ki, o satıbdır. Evi alanlar deyir. Mən dedim, siz necə, hansı dövrdə yaşayırıq ki, biz siz sənəd istəmirsiniz və yaxud məsləhətləşmirsiniz ki. Sənədsiz satıb evi. Bəli. Necə onu, nəinki Şamili, o bizi də inkar eləyibdir. Alan adamlar deyir, Kamil bizə deyibdir, mənim heç kəsim yoxdur. Arxanım, belə şey yoxdur, sənədətər yəni. Heç kəsim yoxdur. İndi desin. Siz deyində sənədsiz var, ona görə satılıb. Evin hüquqi vəziyyəti ortada olmayıb, statüsü bəlli olmayan bir əmlak olub. Olmayıb, biz 4 nəfər. Ona görə də dövlət reyestr xidmətindən qeydiyyatdan keçməyən bir əmlak olub. Bir dəqiqə, reyestr xidmətindən qeydiyyatdan keçib. Aldı-satqı olmadan satılıb. Reyestr xidmətindən qeydiyyatdan keçib o ev. O aldığı adamlar, bu dəqiqə məndə sənədlər var, reyestrdən keçibdir. Cəmil adlı adama satılıbdır. Kebolbadakı, cardakı evi həyətimizin də ağaclarını qırıb döküb. Rəhmətlik anam nə zülümlə əkən ağaclar idi. Satıb onu. Bəli. Satıb da şey, yamacda yaralı ayı ilə çarpışıb. O yamacdan aşağı özünü buraxıb, əlindəki ağacları buraxmamışdı balalarım. Yurdum boşdur ağaclar əkim. Bir insanın ömrü lazımdır o ağacların böyüməsi. Sən kimə məsləhət eləyib o ağacları kəsibsən? Mən hər gecə anamı, bacım yuxuda görürük biz, bacımızın narahatdır. Boş verirəm, cəhənnəm olsun. Gətirib o ağacları da yerinə diksinlər, əksinlər. Bir də ki, o sənin taksində oturan cəmaatla biz iki bacı haqqında nalayıq sözlər danışırsan. Xanım, siz Şamilin axtarışını qoydunuz, kənara ağacların davasına keçdiniz. O yurdu, Xoşqədəm xanım bütün satır. Yox, mən aydındır, mənim gözəl bacım, amma siz hal-hazırda ağac davasına gəlməmişsiniz bura. Bizim anamız biz zəhmət çəkib quran yurdu. O ayrı məsələdir. Xoşqədəm xanım, bir dəqiqə Şamilin payı var orada. Bəli, bəli. Allahım ölənlərə rəhmət eləsin. Şamilin mən payı da var orada. Ki, də, mən elə bir nətəlim, qərəzçil adam olmamışam. Bizim payımız da var. Oğul, sən o adam məhkəməyə verir. Kamil ataman oldu, bütün yurd yuvaları satıb, qardaşından da maraqlı adam. Bu, sənin üstün qabağında oturur. Niyə onun payını verməmişsə? O, bu adam, də, o evdə onun da haqqı var. Denədən o cəmaata bizim haqqımızdan nalayıq sözləri nətər deyirsən, burada da dinə. Biz sənə pis bacı olmuşuq. Bunun balaca oğluğa ver. İstəmirsən, mənim oğluma sən söz deyirsən, mən onu götürə bilmərəm ki. Nəsə, ondan çox vəsaiti, heç bir şey yaxına buraxma. Sən rədd ol, çıx, get buradan, biz yaşamalıyıq. Yox, pulları niyə verməmsən, payları niyə verməmsən onların? Hamısı ona aiddir, hə? İndi verirsən pulu, indi verirsən pulu. Qulasın, da mən verirsən. Qulasın, deyil, mən ana yurdumu qalır. Verirsən pulları. Anamın yurdumu gətirib yerinə biz belə eləyəklər. Biz Şamilin axtarışına keçək, dostlar. Bir dəqiqə. Bu qardaşınızın itki düşməsən, kimdən məlumat aldınız? Ha, mən onu aldım. Bizim Allah rəhmət eləsin, Müslüm kişi vardı. Onun arvadı Rusdur. Aha. O onun qapısına gedər.
Bizim sağ qardaş öz qardaşını axtarır. Yoldaşı ilə, övladları ilə yəni münasibətiniz yoxdur sizin də? Kim yox, heç bir. Yox, o deyir ki, bu axtarır. Mənim bacım, qardaşım yoxdur, bir dənə mənəm. Sataram, sovuraram, heç Şamili də axtarmır. Siz deyirsiniz ki, sizə yazır, uşaq yazır blokatır oradan. Niyə blokatsın axı? Məlim, mən də, mənim üçün də maraqlıdır. Niyə qardaşımın övladları, burada nə qədər övladlar atalarını tanımayan Rusiyadan övladlar gəlir atalarını axtarır. Mən qardaşım sual verdi ki, müəllim sizə sual verir ki, əgər sizin dedikləriniz doğrudursa, nəyə görə sizi o uşaq bloka atır? Uşaq xəbərsizdir. Siz də Şamili axtarırsınız, onun atasını axtarırsınız, yaxşı bir iş görürsünüz də. Niyə sizi bloka atır? Nə var onu bunda? Gəlin, bunu mən qoyuram bir kənara. Qardaş, qardaşım, o xanım dedi də, mən inanıram ki, siz axtarmalıydınız, o qadın axtarmalıydı. Niyə axtarmalıydı? Mən onu emin olmamıqam. Ümumiyyətlə, heç kəs axtarmalıydı. Qardaş, mən sizə sual verirəm. Niyə siz axtarmalıydınız? Mən sizə dedim ki, Müslüm kişiyə dedim ki... Mən sizə sual verirəm. Qardaş, niyə axtarmalıydınız? Mən Müslüm tanımam. Müslüm axtarışı da deyil. Mən niyə axtarmalıydınız? Nə də hüquq mühafizə orqanları deyil. Nə də sən axtarıram, jdimin ya, nə bilim, Belarusda da belə bir proqram var. Belarusda da axtarış proqramı var. Niyə müraciət etməmisiniz? Niyə müraciət etməmişsiniz? Mən Perimdə olanda Jdimeniyə kanuna yazmışdım. Jdimeniyə yazmışsınız? O vaxt. Araşdıraq onu. Yazıb neçənci ildə? Harca 2000 il yox. Yazmamışsınız. 2010'da mı? Nəsə? Yazmamışsınız. Yazmamışsınız. Mən deyirəm, yazmamışsınız. İndi, axan, siz axtarışdan çıxın. Qoyun bu Kamil kişi aparsın axtarışı. Siz axtarışdan çıxın. Axtarmaq. Hə, indi Kamil, siz axtarırsınız qardaşınız Şamil. Mənim, o mənim doğma qardaşım. Axtarırsan deyir. Yükün altına girə bilər. Tamam. Xoşqadam xanım. Aydındır. Aydındır, mən qeyd eləyim ki, Rəsulu tapdıq. Aha. Gözün aydın. Mikrofonu ver. Arzu bəy, Əsma ilə bağlı xəbərini gözləyirəm. Ay Arzu bəy, indi... Arzu bəy, nə oldu qızım? Rəsulun tapılmasına sevinmədi. Sevindi. Verin mənə. Rəsulu verin. Alo? Salam Rəsul. Rəsul. Xoşqədəm xanımdır. Rəsul, Elya, sənin rəsmi nigahda olan həyat yoldaşın səni axtarır. Hə? Baxın, əlində nigah haqqında şəhadətnamə, buyurun vəkilimiz. Hə? Necə? Aa, sizi məcbur eləyib. Necə yəni, Rəsul səni məcbur eləyib? Bəli, kim deyib sizə bunu, kim mən orası... Aa, bir dəqiqə, Rəsul. Mən uşaq oğlum deyəm. Bəli, əlbəttə ki, düz deyirsən, onu düz deyirsən. Mən uşaq oğlum deyəm. Rəsul səni necə məcbur edə bilərdilər? Orada asan xidmətdə qışqıraydın, bağıraydın. Bir dəqiqə. Xanım, bir dəqiqə o söz deməz. Aha. Aaa, hədəliyib sizi. Yaxşı, yox, dayan, Rəsul, sən bu rəsmi nigahı harada kəstirdin? Bir dəqiqə, mən bilirəm, ay müəllimlər, ay bəylər, bəli, harada kəstirdin asan xidmət? Harada? İnqilab var, inqilab. Orada asan xidmətdə olub, düzdür. Qardaş, sən niyə orada səni məcbur güllə qabağında tutmuşdur? Ora hər tərəf kameradır. Niyə qışqırmadın ki, bu qız məni təhdid eləyir, məni zorla rəsmi... Allah deyir, mən qorxdum da, anam cəhət türmə qapısında dayanar. Mən özünə yarışdırmadım onu, pis oldum deyə. Mən orada göz yaşı döktüm, yalan deyirəmsə, bu rəhbimiz mənim salamak, mən özü... Sözü işləyirəm, Moskvada şof işləyirəm. Salama kirə qalmayayım. Mən zavan şahıram, mən zavan ailə qurmaq istəyirəm. Mən 40 yaşı var ya onun. O özə 3 dəfə ailə qurub. Bir kişi 60 yaş olub. Ailə qurub.
Ay, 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 bir dəqiqə. Arzu, Əsma ilə də bağlı xəbər aldım. 12 yaşlı Əsma ilə də bağlı xəbər aldıq. Rəsul, və səni... Ay, Rəsul, yazıq anan, indi nə edəcəksən, ay, bala? Xüsusi sponsorlar Medera Hospitalı, Slipi Uşaq Bezləri, sponsorlar nevropatolog Jale Qarayeva, uzman doktor-oftalmolog Cahid Şahbazov, Aytən Sonsuzluq Mərkəzi, Zob Xəstəlikləri üzrə mütəxəssis Xəqani Həsənov, uzman uroloq Bəxtiyar Hüseynov, həkim-kosmetolog Nigar Sultanova, Beynəlxalq Təhsil Mərkəzi və Nömrə 1 Psixologiya Mərkəzinin sponsorluğunda Sən Axtarırama baxdınız.